Ramiz Yusufov. Ramiz, are you available? Yes, I'm available. Okay, you can proceed. Okay. Buyurun. Can you see my screen? Bene, bene. Yes, we can see. It's clear. Okay. Thank you, everyone. I greet everybody. Let's be fast with my presentation because we don't have much time. My theme is implementation of methods for digital twin and geographical informational systems. Okay. Business methods such as geographical informational systems are environmental scanning are becoming important, especially given by like a strong rival technology sectors. That's why we're going to discuss the GIS, like geographical informational system, and digital twin. We're going to discuss the problem, the digital twin itself, applications, and implementation of new methods for that. Organizations are less likely to rely on some information resulting like, many businesses in the other hands are spending a big amount of money for the system. And the problem of that system like open plant PNID, auto plant modeler, SDX operation are very, very, very expensive. That's the problem of that is the systems are separated. We have geographical system at the one place, PID system at the other place, and so on, so on. Now we're gonna go to some examples of digital twin systems. You can see here, this is some digital twin of a village as geographical informational system. And you're gonna ask, what is the digital twin? Like NASA said, the digital twin is paradigm of the future NASA and US Air Force vehicles, but the term of digital twins refers to a reference when data is transferred seamlessly back and front between the existing physical entities, like a digital object. Any modification of the physical things causes automatic modification of the digital entirely, and so on. Like if we change someone in the system, this change is going on in the real life, and vice versa. Okay, you're gonna ask me what is the applications for digital system, digital twin system. There's actually three types of these applications: digital model, digital shadowing, and the digital twin. Model, it's only like AutoCAD systems, as you know. We have only 3D implementation of some like place. Maybe it can be some instrument. Digital shadow is the information that giving us about that, like sizes, weight, and so on. But digital twin is a massive communication of these two, digital model and digital shadow, in one place. Now I'm gonna talk about some digital applications. We have like three types actually, but the main types for me is smart cities and manufacturing. Smart cities now, it's a very, very reliable team because we have a project in our country like Smart Karabakh. And this smart city team must be very, very complicated, but not too complicated for people to understand that. Okay, manufacturing is like PNID, some SCADA systems. What this matters for the digital twin and geographical information system? First is, of course, design. Other is operation and augmentation. I can't talk like hourly about that. We don't have much time for that. And this is this section is validates implementation of interfaces. This is interfaces was created by me. You can see here we have geographical informational system like cartography, building recognition. We have their buildings, some buildings of village or something. After the building, we have water shore layer. It's showing us where is the water, and the mountain erosion layer. Mountain erosion layer is very, very, very interesting layer because what are we building on the place is one is the most information is mountain erosion, because we can have some soft dirt of some soft rocks
where we cannot build. Actually, this system was created with a quad spinner gear program. And I want to talk about what now we have in our systems, like what systems we have. I actually worked with these systems. There was two companies that are creating the solutions for that. This is Bentley Systems program and Hexagon TPM. Like if you know, if you don't know Hexagon, you might heard about Intigraph. Intigraph, it's a very, very nice company that's working only with like this type of programs. We have OpenPlant. OpenPlant PID, it's a Bentley system program. We have AutoPlant Modeler. We have SDX operations, SDX projects for GIA systems, 3D for surveillance. But every this program are separate. The problem is that we need everything in one place. When we buying these programs one by one, we have a big loss of money. But when we have everything in one place, we buying only one license or one program and having everything in one place. We don't need such connectors like in software problems. We don't need some digital transducers and transvectors for information. And that's the only methods that we can use in the future, because everything in several places will be the problem. But one complex system is the way to go. And that's my presentation. Thank you for your attention. My name is Ramiz Yusufov. If you have some questions, feel free to ask them. Ramiz, eşidirsen? Yes, yes, I can hear you. Ramiz, bak bu belə deyək ki, bu dəqiqə real GIS sistemlər var, coğrafi informasiya sistemləri var. Və ağıllı şəhər, ağıllı kənd, ağıllı village, yəni belə bir sistemlərə AOT ilə bəlaqədar onun GİS-ə qoşulması və istifadə eləmə qaydaları bu dəqiqə ən uğurlu layihələrdir deyərdim ki, yəni bunun üçün ən problemdir. Hətta kənd təsərrüfatının da ağıllı kənd təsərrüfatı kimi idarə olunması, nəzarət olunması, problemlərin vaxtında aşkarlanması. Yəni burada sadəcə yəni sizin yanaşma belə deyək. Yəni ki, sistemləri mövcuddur. Bax, burada sizin yanaşma hansı cəhətdən ağıllı sistemlərə daha mükəmməl eləməyə yönəlir? Hansı parametrləri baxımından daha aktiv parametrləri onu belə deyək ki, ağıllı sistemlərə, yəni ağıllı şəhər, kənd və yaxud da ki, digər sistemlərə daha faydalı eləyir? Hansı baxımdan? We have a lot of new system based on Internet of Things, as we know. These systems, I worked with them. They work like Excel file. The problem is we don't get visualization data at the real time changes. But other systems based on digital twin, like IX softwares, SDX operations from Hexagon, they're giving us only visualization, only. But at some points, I don't need visualization. I need these IoT programs. And my experience in that was that, okay, I need other connector, I need other transducer, I need blah, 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 blah. I need code for that. But the system that I am talking about is the system based on layers. Layers of that system. You can see that four layers. The human who is engineer who is working there, they can change that what they need. This UI UX interface of that is pretty simple. That's the main idea of my paper. Mən başa düşürəm, Ramiz. Ancaq burada bir şey var, oğlum. Coğrafi informasiya sistemlərinin həm də bax bu rəqəmsal sistemlərin üstün cəhətləri həm operativliyi həm də ilk öncə vizualizasiyasıdır. Yəni ki, vizualizasiyası olan real zaman ərzində həmin obyektin indiki bu dəqiqəki vəziyyətini görməyə, həm də ona real operativ qərarlar çıxartmağa çox kömək eləyir. Sadəcə, indi bunlar hamısı da databaza əsasında, yenə deyilmi? Müvafiq databazalar əsasında. IoT.ex fayllarında, yes. Ay, sağ ol. Yəni, bax, sizin nəzərdə tutduğunuz hansı tipli fayllar kimi databazada nəzərdə tutduğunuz? Okay, I get that. Okay, if you know, we have some DXB files. DXB files is
files that we can get from AutoCAD, like every PNID programs. DXB files is a standard for every like program that if suppose that we are working in AutoCAD and we need any stuff in the same stuff in the SDX operations. Ramiz, please. I get it. Only format, fancy tip only file. Only format. Yes. The format of the file is .dxb. DXB file, it's the complicated system of Excel files that gave us information, same words and digits at the same place. This file can open in the Excel, but the main thing of that file is to open in these systems. Aha, oldu, oldu. Çok sağ ol oğlum, teşekkürler. You're welcome. Bye bye. Sizin suallarınız var? Yeah, if someone has additional questions, I'm waiting. Ha, oldu, yoktu suallar. Buyurun. Sağ olun. Nöbeti, next. Okay, next one is Elgün Salahlı. Elgün, are you available? You can start. Yes, I am. My screen is visible or not right now? Mr. Elgün, can you visible. Presentation, your. So can you figure it out, please? Maybe. I do have. Maybe you can try. You can try once more. Then, if it's not possible, I can share it. Yeah, I did actually. It's not visible right now. Elgün Məlim, sizdə imkan varsa siz qoşun. Okay, I'm going to share it. So, hello everyone. My name is Elgün Salahlı. I'm currently working to do my PhD in Azerbaijan State Oil and Industrial University. Before my presentation speech, I'd love to express my gratitude to our head of department, Mrs. Lale Bekirova, and Docent Mr. Akif Kudrov, my supervisor. So we are going to talk about program for determining the informative parameters of surface electromyographic signals. Next one, please. Summary, we can say that if like determination of informative parameters of electromyographic signals in time, what we are going to have a look as a relevance, we can say about electromyography. EMG is a diagnostic procedure to assess the health of muscles and nerve cells. Next one, please. So EMG results can reveal muscle dysfunction, nerve dysfunction, or problem with nerve to muscle signal transmission. In this case, motor neurons are quite significant, and due to the motor neurons, we can transmit electrical signal. And EMG electrodes translate these signals into graphs, sounds, or numerical values. Next one, please. Yes, so in order to measure signals, we are going to use two types of electrodes. First one is surface, another one is intramuscular. We choose to use surface one because a needle electrode inserted directly into a muscle in order to record the electrical activity in that muscle. But this is a low risk procedure. It can cause some issues because after that process, we can face some issues such as bruising. Even if this bruising persists, we should keep in touch with doctor or person who is really responsible in that case. Next one, please. Yes, but problem is, surface, due to the surface electrodes, what we get signals, this is a complex and noisy signals. Implementations of electromyographic signal in these areas requires lots of solutions, such as like determination of informative parameters or frequency and time frequency characteristics of EMG signals. And in this presentation, we look at in time, like characteristics of EMG signals. And analyzes parameters in time range of EMG signals. The first one is absolute integral value of EMG signal.
So here, the EMG parameter is defined as the sum of the absolute values of the EMG signal reports. I will not touch every single detail because we don't have quite time. So next one, please. Yes. So this is a block diagram, and block diagram of the program for determining the information parameters of the electromyographic signal in the time and range in the lab view software environment. Next one, please. Yes, and second one, we have already showed the EMG signal is shown figure second, which is accessible, reachable in a short period of time. Yeah. And as a result, as a conclusion, next one. In the lab environment, a program was developed to calculate the informative parameters determined by the analysis of the measurement results of EMG signals in time, and the values of these parameters were determined for a real surface electromyographic signal. That's it. Thank you for your listening. And I'd like to thank you, to say thanks, host of this great conference. Elgün çok sağ ol, teşekkürler. Elgün burada yani bu signallara esas çoklu küler təsir gösterir ve bu senin təklif elədiyin algoritmde küllerin aradan kaldırılması için algoritmik yani ki program həlli seçilir software yoksa hardware-də müəyyən bir dəyişikliklər və yaxud da ki müəyyən bir təkliflər eləmək olar ki bu küllərin azaldılması və nəticələrin korreksiya olunması üçün. Sizin təklifiniz əsasən hardware və yaxud software üçündür. No, just we can have a look the process due to the lab environment. Lab environment will be helpful for us to calculate which we mentioned some formulas over there. Analyzes parameters in the time range of the EMG signal. Yo, eğer labüda hesaplanırsa, yani siz informasyonu elde edildiğinden sonra EMAL eləyirsiniz. EMAL program yes. yolu. Yani software'de. Yes. Benim de sualım oydu ki, siz koreksiyanı software, yani program yolundan nəzərdə tutursunuz, yoxsa signal əmələ gəlməmiş onun korreksiya edilmesine, yani ki təsirləri azaldılmasına birbaşa aparat həllini nəzərdə tutursunuz. No, after yani, the process. Because it's traceable. Yeah, it's a traceable yeah. and it's reachable. After the process, we can figure it out. After the process. After the process. Exactly. Only for calculation. Element. Yani ki, yes. Tablak vaxtı, siz onun abrabotikasından məşğul olursunuz ve oradan. Yeah, and the main reason, you know, teacher, is to program and to test surface EMG signals in the lab environment, which is going on. Elgün ben ancak bu labius demeli simülasyon için istifadə eləmişsiniz nəticəni almasın. Bəs reallıqda həmin siqnalların hansı program paketinlə emal olunmasını nəzərdə tutursunuz ki, birbaşa əldə olunan siqnalları yəni belə deyək ki, xətalarının daha az görünməz şərti ilə diagnostikada istifadə olunsun. Yeah, yəni simülasyonda istifadə eləmişsiniz. Siz labüda simülyator kimi istifadə elədiniz, nəticələri, abrabotkanı göstərdiniz, doğrudan da parametrlər əsasında göstərdiniz informasiyanı. Ancaq real qurğularda, cihazlarda olan sistemdə hansı proqram mühiti tətbiq olunur? Siz orada proqram, hansı proqramlardan istifadə eləna bilər? Yeah, you know, teacher, as a matter of fact, this process, it takes too much time. As a result, uh-huh. we used to choose this program in order to find a solution, which is accessible to keep it under the control. Bak Elgün, aldığın informasyonu var, aldın. Yani ki, diagnostikadan informasyonu aldın, signalı aldın, kabul elədin. Onu abrabotkaya göndermek için, yani bilavasitə o sistem, o signal, harasa ya göndərilməlidir, ya da ki modul kimi, blok kimi həmin cihazın, həmin avadanlığın özündə olmalıdır. Onu soruşuram ki, orada nəzərdə tuturub mu ki, birbaşa özündə, o sistemin özündə proqram mühiti var ki, onu emal eləyir, nəticəni korrekt çıxardır və yaxud da ki, siqnal ötürülür, hansısa bir sistemdə abrabotka olunur və nəticə sadəcə təqdim olunur.
Yeah, you know, teacher, there are lots of specific programs for EMG methods, which is directly related to electromyographic devices. And it depends on the company. Let's say if any company produce the EMG device, so it can be different. It changes from the company and to company, the programs. Aydındır. Yani bunu xahiş edirəm, siz öz araşdırmalarınızda nəzərdə tutun ki, informasiya yerində mi, yani lokal avadanlıqda bilavasitə emal olunur, yadda saxlanılır, istifadə olunur və yaxud da ki, ötürülüb müəyyən proqram mühitində emal olunur və istifadəçi üçün, yəni qərarlar verilməsi üçün istifadə olunur. Oldu mu oğlum? Uğurlar. Thank you, teacher. Növbəti. Next. Next one is Rashid Mehmedov. Yes, I am here. Can you see my presentation? Yes. Hello everyone. Firstly, I want to introduce myself. I am Rashid Mehmedov and I am master student at Azerbaijan State Oil and Industry. Today, my topic, yes. Bəli, Lalə xanım. Davam elə, davam elə. Today, my topic about the impact of technical requirement of the AZS ISO IEC 70025 standard on the result of measurement carried out in testing and calibration laboratory. My presentation topics contains about general information about the standard, the AZS ISO IEC standard, personal technical condition, testing and calibration method. Firstly, I want to talk about general information about the standard. This standard divided two types, management and technical component. This picture you see this component, calibration and testing laboratory general condition are defined in the this standard and the Azerbaijan Accreditation Center. All this in the accordance with the conditions specified in this standard carried out. Also, this process is a called accreditation, and this standard is a base for accreditation of laboratory services, calibration, and testing areas is used as a laboratory accreditation. Also, accreditation process, International Accreditation Cooperation Organization, called ILAC, and European Accreditation Association. One of them created by the laboratory with the scope of accreditation review of quality documents, quality record, and other documents. Also, these standards divide two types, scopes, reference standards, and term and definition. Term and definition. The management condition and technical condition, you see this picture, scope, normative reference, term condition, general requirement, structural requirement, and resource requirement, management system requirement, and process requirement. Technical condition divide 10 sections that define the requirement for factors affecting the accuracy and reliability. This section include general stuff, settlement and environmental condition, test and calibration method, device the traceability of measurement, sampling and procedure. Also, it is an important part of personal this standard. It is one of the most important requirement of the standard. This use device for calibration and testing service. In general, the non-conformity encountered in this area during the audits are listed below. Keep records of training program and piece of program. Observation record to not contain the date of qualification and verification. The effectiveness of piece of training received. Testing method, testing and calibration methods. Testing and calibration method include the common non-conformity encountered listed below.
the documentation created, the applied method, the external standard, missing date, keep records, calculation table, and other realistic determination of the value. Also, my conclusion about below, the ISO IEC 70025 standard defines the requirement to be fulfilled, continuity of quality management system, audit, accreditation certificate. The detected findings are mostly due to procedure instruction. That's all. Bitti, Rəşd. Bəli, bəli. Rəşd, sənin məsələn təklif elədiyin Azərbaycanda indi calibration-də hansı Azərbaycan üçün hansı sistem daha bu dəqiqə yetərlidir? Bizim hal-hazırdır. Hal-hazırda standartla bağlı Azərbaycanda belə bir problem var ki, professional test dediyimiz səriştəlik testlerin keçirmək mümkün deyil. Buna səbəb isə Azərbaycanda bu sahədə akreditasiya olmuş laboratoriyanın olmamasıdır. Lakin bu standart beynəlxalq olduğu üçün bunda tələb olaraq bu qeyd olunur. Azərbaycanda isə bunu keçirə bilmirik və buna görə də Azərbaycanda akreditasiya olmuş laboratoriyaların xaricdə sınaq və kalibirləmə işi görməsi problem yaradır. Çünki xaricdə bu proses belə gedir ki, minimum 3 laboratoriya müxtəlif ölkələrdən biri orada nəzarətçi qismində olur, digər laboratoriyaları ölkə yerinə görə və yaxud oradakı avadanlıqlara görə fərqləri müəyyən edə bilirlər. Amma Azərbaycanda bu prosesi görmək mümkün olmur. Hal-hazırda mənim təklifim bundan ibarətdir ki, Azərbaycanda bu standartın verilməsinə başlamaq və Azərbaycan Akreditasiya Mərkəzinin bu standart üzrə attestasiya alması. Ya indi təklifindən başqa. Burada yəni Azərbaycan standartları üzrə, yəni standartlar tək məhsulun həm satışı, həm qəbulu, yəni xarici məhsulun import, həm eksport üçün, həm də daxili bazar üçün olan məhsulun özünün standartlara uyğun olması və cihaz avadanlığının və yaxud da ki sistemin kalibrasiyasında olan standartlar. Bəs bu dəqiqə yuxarıca istehsal import olunan Azərbaycandan, bəs onlar hansı standartlar üzərinə yerinə yetirilir ki, onu beynəlxalq standartlar qəbul edir və satışa çıxardır? Biz satış üçün icazəmiz var. Sadəcə problem ondan ibarətdir ki, məsələn, hər hansı bir Türkiyədən ölkə üçün Azərbaycandan kalibirləmə laboratoriyası gedib iş görə bilməz. Buna səbəb isə həmin ölkədə bu səriştəli testlərinin tanınmamasıdır. Ola bilər biz məhsul satırıq, çünki satış standartı ilə yoxlama standartı fərqlidir. Amma həmin avadanlığın yoxlanılması və ona sertifikat verilməsində problem yaranır. Əgər həmin adam istəyirsə ki, mənim üçün problem deyil, yoxlaya bilərsiniz, bu problem olmur. Lakin əgər bu şirkət öz PR-ını fikirləşirsə, o zaman o deyir ki, sizin standart əsasən siz ölçmələr apara bilmirsiniz və ona görə mən sizdən işləyə bilmərəm. Belə problemlər yaranır. Sırf yoxlama ilə bağlı, satışla bağlı isə yaranmır. Ona görə də, bax, məsələn, sizdə təklif elədiyim bu artikldə görünməli, müqayisəli analiz, onun baş verdiyi problemlərin iqtisadi, sosial və yaxud da ki, Azərbaycan üçün olan müəyyən analizləri, nəticələri və həll olunandan sonra onlar hansı səviyyədə Azərbaycan üçün və yəni inteqrasiyası, beynəlxalq səviyyə. Yəni bunu bir belə bir səviyyədə, ancaq sadəcə təklif edirəm ki, bu yoxdur, bu olsun, belə mənada yox. Onu o şəkildə, yəni analizin nəticəsi şəklində, yəni elmi bir şəkildə izah eləmək lazım idi və təqdim eləmək lazım idi ki, sizin o təklifləriniz, təklif yox. Həll, problemin həlli metodu təklif olursun. Oldu mu? Bəli, bəli. Yəni, növbəti adımlarınızda da, işinizdə də bunu bilmirdik ki, yəni, tək təklif kimi təqdim eləmək elmi yenilik deyil. Oldu. Çox sağ olun. Sağ olun. Növbəti? Okay, next one is Kamran Aliyev. Kamran? Yoxdur. Kamran, do you hear us? Kamran, we don't hear you. Yes. I am hearing it. So I'm starting my presentation. So in today's presentation, I'll explain you the transformation characteristics of the measurement system using a data table with an algorithmic correction method
The work has done by me, Vagif Abbasov, and Mahabbat Khudaverdieva. So the first things we need to detail is a statement of the problem. The correction method is based on the divide and the transformation characteristics of the measurement channels in analytical core into the segments and inserted predetermined and stored corrections into the measurement stop. So at this time, number of the segments that provide the required accuracy, the values of their boundaries and appropriate expression also defined by the analytic expression. So due to that, the issues of the automatic correction is the nonlinear transformation characteristics given in the form of the input and output data tables for the measurement channels of the measurement system have not been sufficiently studied. So due to that, the purpose of that research is, purpose of the work is to propose and the study of the algorithmic correction method that based on the processing of the measurement information, which can be applied to the wide range of information characteristics classes. So we need to understand the method that we have used in here. It's the multiplicative correction method. The transformation characteristic of the Z is equal to the Fx is divided into segments along the Z ordinate axis. It's called the MI, which is a correction pattern for each section segment is determined. And out of this, interaction with the input stage of the measurement system for the nonlinear transformation characteristic Z will equal to the Fx is approximated to the linear characteristics. Z star is will be the X in the segment integral. So for the multiply corrected ith part, so the multiply corrected ith part is the nonlinear transformation characteristics for the ZFX is the measurement of the measurement channels expressed by the function f xki is equal to the fxmi. So where the x is the values of the measured quantity, z digital measurement result obtained at the output, emi is the segment of the corrected nonlinear transformation, basically it's a linearization error, and the mi is the multiplicative correction coefficient for the nonlinear transformation characteristics in the given interval. So value of the correction coefficient, the measuring channels of the MS are given in the analytical form. For out of this, we just get the two formulas to calculate the EMI. And out of this, if the condition one is met, the positive and the negative values of the maximum deviation are corrected parts of the nonlinear transformation characteristics from the linear characteristics at the boundaries of the section parts that it ensured and to be equal. So from that following the expression is the calculation of the correction coefficient. So we also need to define a lower and the upper limit values. So from the expression three, we are going to have the zi minus one and xi minus one going to be our lower limit values. And the zi and the xi is going to be our upper values, which is corresponding to the output and the input quantities of the I segment of the transformation characteristics. So upper limit values of the every section from here with the substitution of the expression one and two, we are getting the following formula out of this. And that equation four can be solved using the substitution of the zi equal to the fxi to the one variable equation, applying nonlinear equation solving methods to the or iteration methods. So we also need to define a maximum allowable error and the linearization error. Xi minus one and emi involved in the equations three are known for known because of the start and end operational range of the MS, as well as maximal allowable error are known in advance. After some mathematical transformations from the expression four, we can get the multiplicative correction. The following expression for EMI is obtained for the calculating maximum value of the linearization error in the range of ZI, and EMI will be that. And from here, as I said before, we are just going to apply the algorithmic correction method using the data table. When applying the linearization method using the input-output data table of the EMS, process of the dividing transformation characteristics into segment preferred by sequential selection of the part input and output quantities from the table itself. So we need to define the first pair and the series of the input output quantities and the upper values of the limit value. So from here also we can add that linearization error. Our linearization error also going to be changed after we add that function to the here, and we are going to get a new one for the EM1, which is equal to the equation six. And from here, we are just going to get a two new equation. That's our two condition. AM1 is lesser than the EMBB, and the EM1 will be higher than the EMBB. So out of this, we met those conditions. And out of that, we get the first part and the calculating part. The process of the selecting pair of the upper limit values for the first segment will be in this manner. It's continued until that condition, the second condition we have is met. And also, natural in this case, condition EMYII is lesser than the MBB will be satisfied. So the OLV of the first part and the second part will be the upper limit values. For that, if we define the first part and the second part, we are just getting the definition for the MT22 and EM for the two values, for the upper and the lower limit values.
for the second and the first part. So out of this, we also get the multiplicative correction factor for the second section and the pair of the lower boundary values, pair of the upper boundary values. And from here, we also get the fragment as that. So let's define the transformation characteristic, what we have done in our sieve. And in here, we have the algorithmic stop, which has shown our input signals. And out of this, we just get the values and how they value act. And till the point that we need to hear, like which is the element is going to be lesser than that or higher than that. If that condition is always made, we just go back to the block four, between the block four and the five. And out of this is that condition is not met again. It's just going to the next turn. And till from here, we just get the new idea of how to calculate that all those stuff together. So also we had the functional structural model of the multiplicative correction for us. And in here, as you see, we get the all the input values, how we add them, how we multiplicate them. And out of this, at the I7, we just get the whole input data and getting the whole information. Thanks for your attention. If there's any question, I would like to answer. Çox sağ ol, Kamran müəllim. Deməli, burada mən bu korreksiya üçün, yəni xəttləşmə prosesində intellektual sistemlərin, yəni çox kanallı sistemlər üçün bu bir eyni bir parametrin korreksiyası xəttləşməsi üçün nəzərdə tutulur, yoxsa ki, yəni müxtəlif çox kanallı sistemlər üçün də keçərlidir? Fərqi yoxdur, Nalə müəllimə, salam, salamlayıram. Salam, çox sağ olun. Yəni, bu alqoritmik metodu və alqoritmik metodun tətbiq edilməsi təbiidir ki, həm bir kanal, həm çox kanallı sistemlər üçün keçərlidir, mümkündür. Yəni, təklif edilən alqoritm həll burada nəzərdə tutulub bir kanal üçün, yəni və çox kanala da tətbiq eləmək olar. Yəni, bu aydındır. Yəni, çox dəyişənli üçün bəs. Yəni, bir dəyişənin çox kanalla ölçülməsi yox, yəni çox dəyişənin çox qat ölçülməsi. Çox dəyişən deyəndə hər bir... Multivari var. Multivari var. Çox nöqtəli sistem dedikdə biz. Bəli, bəli. Müxtəlif nöqtələrdə çox sayılı vericiləri olan müxtəlif vericilərin sensorların sayı nə qədər də çox olsa, təbiidir ki, hər birinə uyğun olaraq proqramlar, xarakteristikaları əvvəlcədən parçalara bölünür, yadda saxlanılır və onunla birlikdə hər bir kanal üçün ayrı-ayrılıqda istifadə olunur. Yəni, hər biri üçün databaza yaradılır və hər birinin özünün həll alqoritmi ümumi. Vaqif müəllim, bəs bunların bir kanalın, məsələn, digər kanallara və ölçmə nəticəsinin ümumiləşdirib sistemin xətası kimi və yaxud da ki, korreksiyası kimi belə bir nəticə kimi ümumiləşmiş bir şey varmı nəticə kimi, yoxsa ümumi cəm xətası və yaxud da ki, cəm dəqiqliyi, həssaslığın artırılması kimi belə bir məfhum varmı? Yoxsa hər kanal üçün sadəcə nəzərdə tutulur, hər dəyişən üçün? Təbiidir ki, bütün informasiya ölçmə sistemlərində onların xarakteristikaları, bütün xarakteristikaları, yəni həm xətaları, cəldişəməsi və ilaxı, digər xətaları, xarakteristikaları hamısı təkcə ölçmə kanalından özünün attestasiyasından keçir. Hər bir kanalın konkret özünə aiddir. Yəni ölçmə sisteminin metroloji attestasiyaları deyəndə biz onun ölçmə kanalından danışırıq. Ona görə də müxtəlif kanalların sayı nə qədər çox olsa da, konkret hər bir kanal üçün ayrıca edilməlidir. Aydındır. Yəni, ümumi elə bil sistemin xətası, sistemin korreksiyası, nəticənin dəqiqləşməsi deyəndə, yəni ümumi hər bir bu kanallar üçün olan informasiyanı yekun nəticə kimi sistem üçün təqdim edə bilirik. Bəli, bəli. Elə. Yəni, bu alqoritmdə bu göstərilirmi, yoxsa burada sadəcə hər kanal üçün nəzərdə tutulur? Onu soruşurdum. Bu alqoritmdə onu konkret olaraq biz ayırmamışaq. Biz ümumi bu göstərmişik və bu metod dediyim kimi hər bir kanal üçün keçərlidir. Aydındır. Yəni, hər bir kanal üçün elə düşündüyüm ki, yəni ümumi sistem üçün olsa sadəcə alqoritmdə bunları cəm sistem üçün təqdim edib, yəni ki, bir yəni, həll kimi ki, yəni müxtəlif sistemlərin hamısını cəmləm yekun bir sistem kimi, yekun həll alqoritmi kimi göstərmək mümkündür. Bəli, bəli, elədir. Çox sağ olun, təşəkkürlər. Suallarınız var?
Sağ olun. Sağ olun, uğurlar. Sağ olun. Sağ olun, uğurlar arzu ediyorum. Teşekkürler. Sağ olun. Okay, okay, the next. Elvin Melim yazılır da, hele mi? Konferansın gidişatı yazılır, hele mi Zoom? Namık Melim, yazılır, hele mi? Günaydın. Hele? Var? Ha. Oldu, buyurun. Next, Elvin Melim. Okay, the next one is Reşat Halilov. Reşat Halilov. Yes, yes, I am here. Just a minute. Şey yok diyor. Namık Melim'in numarası var. Bir tane yazılır. Lale Hanım, hamsı yazılır. Marat Hanım, hamsı yazılır. Evet, evet. Oldu. Çok sağ olun Namık. Yazılır hamsı. Oldu. Buyurun. This is my presentation. Bel, bel. Görürük. Firstly, let me introduce myself. My name is Reşat Halilov, and my supervisor is Associate Professor Cebiyeva Aynur Hanım. So my topic is, today I am here to talk about the movement of the artificial AI implant, and that's perspective. Yes, this is my topics. I am delighted to be here today to tell you about examination of the control systems of the artificial AI implant. And it's a work principle and how does it work in our psychological systems. So first of all, I want to talk about the introduction and a little the anatomical structure of the AI. So first one is the view and a painful of the rear metal eyes are were replaced by the glass eyes, and beginning of the this century, this ocular prosthesis were created to replace the systems and three axis systems on the this picture. The airball of the another picture is anatomical connection is the inferior rectus, cut off the superior rectus, and other presentations. These techniques are intrusive and inappropriate for the goals of this project. Out of the system are large and complex, and but in this case is very important. So right now is there are many types of the systems for the air blow prosthesis or air blow implants, but there are some disadvantage or drawbacks of the systems, which is the not the first detect the air movement from the natural air. So it's this here main methods for the measure of the induced potential and cause of the movement rather than the measure the mechanical movement of the air blow. So electro signal measuring system electro suitable for the purpose of the project. So in this under this picture is the internal controller for the motor or is a servo motor and also the modulator signal for the each section. That is an AI position occlusion block diagram. And the first of all, in this picture, the emitter sends the infrared light to illuminate the AI, and reflected the infrared light is detected by the detector eye. So infrared by the ambient light and modulated signal is used to evade the interface. The signal is transferred to the microcontroller for the physician algorithm, and AI position can be accurate. And another picture for the reflection and is error. So that's another important point. So that is why the matching rule is shown on the following equation. And first of all, the furfold is chosen, and then this distance between the two vectors is calculated. And finally, the distance is compared with the furfold, and this distance is less than the furfold, the two vectors are matching. Otherwise, there is no matching. The rule for the error detection is similar. Also, the error furfold has to chosen first, and the distance between the vector and real vector is a calculated finally the distance is compared with the threefold. So if the distance is less than the threefold, there is no error, and otherwise there is some errors in the systems.
and the purpose met project. So in this picture we can you can see the in order to design the system, minimize the circuit size and motor drive the control electronics and programmable electronics that are required for the this in this section, and minimize the errors and price. So that is why, and also the size, it's a very important, because the air movement for the is a suitable for the human when the we arrange the human body, and for that reason we can use the Simeus piece of microcontroller is used for the control systems. So this microcontroller is available for is in the surface technology and is one of the smallest controllers. So air movement signals are accurate by the signal and signal processing unit. So that is why the generator and fusion and analog digital converter as well. Conclusion. So for that reason, the area movement signals are accurate by the sensor array and sent to the signal processing unit. The signal processing unit is a processor raw signals and provides the real air position signal. The signal is sent to the control unit for the wireless transmitter. So this is a feedback signal, is a control of the loop. And this my article reports on the design of the assistive device, which can detect the natural air movement and the controls, its control systems drive the artificial air to follow natural air movement. And this is a laboratory. In this article, we can examination of the laboratory prototype has been designed and constructed. And thank you for it. Reşat. Yes. Teşekkür ederim. Reşat, bu təklif elədiyin ki metod var oğlum. Bunun simülyasiyasını hər hansı bir proqram mühitində yerinə yetirmisinizmi? Yoxsa təklif? Bəli, o artikelda var idi əslində, sadəcə bura yerləşdirmədim. Artikelda var idi. Word formatında olanda onun simülyasiyası var idi və ora yerləşdirmişdim. Hansı errorların hesablanması orada göstərilmişdi, qeyd olunmuşdu. Hansı proqram mühitində eləmişsiniz? Hansı bunu əsasən Proteus'da hazırlanmışdı. Belə bura onu qoyardınız da, simulyasiyanın nəticəsini qoymaq lazım idi. Nəinki çoxlu söz olana qədər, yəni real simulyasiya simulyasiyanın nəticəsini qoymaq lazım idi və orada da hansı parametrlər üzərində aparılıb və nəticə. Ya bax onun üzərindən işi eləmisiniz. Məqaləni hər adam oxuya bilmir. Burada isə sizin prezentasiyanızda məqalənin içindəki görünür. Ona görə prezentasiyada sizin real sistem üzərində olanı göstərmək daha lazım idi ki, sizin elmi yeniliyiniz və əldə elədiyiniz nəticənin əsası göstərilsin ki, siz doğrudan onu necə əldə eləmişsiniz. Oldu mu oğlum? Yəni prezentasiyada əsaslı sizə aid olan şeyləri göstərmək lazımdır. Olan şeylər, introductionda siz mübahisəli təhlili problemi kimi qoydunuz və nəticənin həllini artıq sizin təklif elədiyinizlə qoymaq lazımdır. Oldu? O, aydın mənim üçün. Təşəkkürlər. Oldu. Elvin müəllim, növbəti? Fasilədir. Elvin müəllim. Elvin müəllim. Yox, yox, biz bitirməliyik. Elvin müəllim. Lale müəllimə, Elvin müəllim bir anlıq çıxdı, indi bu saat qayıdır. Oldu. Sözüm var, çatdırım. Nəsə çatdırmaq lazımdır? Yox, növbəti prezentasiya. Ondan əvvəlki, mən onu deyək. Bəli, Elvin müəllim, növbəti. Orada Məhəmməd Əli çıxış elədi, Lale müəllimə. Məhəmməd Əli yox hələ. Rəşad necə? Rəşad? Rəşad? Rəşad çıxış elədi. Aha, ondan sonra Məhəmməd Əli gəlir. Əliyev.
Ha, verir. Mehmet Ali'ni koşun, koy çıkış eləsin. Ha, o da Mehmet Ali çıkış eləsin. Uzun çocuk bunlara. Mehmet Ali buradasın? Bəli, görürsünüz mü? Bəli, bəli, görürük. Buyur. Qeyd elə. Səbinə. Səbinə xan. Mehmet Ali Aliyev, Əsgər Məhəsən. Buyurun. Hello everyone, my name is Mehmet Ali Aliyev. I'm the student of Azerbaijan State Oil and Gas University. I'm a master's student. Today me and my workmate Hasan Askerli will present our presentation. Biraz sesi, biraz sesi hündür, zahmet olmasa. Yaxın. Aha. Yani, buyur. Today me and my workmate Hasan Askerli will present our presentation to you. Our presentation topic is called the calculating the uncertainty of multifunctional equipment and preparation of the uncertainty budget. So let's start. Before I start my speech, I would like to say that our presentation consists of four sections. We said first section main information, second one differences, third one uncertainty assessment, and the last one cancellations. So main information itself can be divided into three types: uncertainty, risk, and disadvantages of these processes. So what's uncertainty? Uncertainty, as used here, means the range of possible values within which the true value of the measurement lies. This definition changes the usage of some other commonly used terms. For example, the term accuracy is often used to mean the difference between a measured value and the actual or true value. And since the value of measurement is usually not known, the accuracy of a measurement is usually not known either. Because of these definitions, we modified how we report lab results. For example, when the students report the results of lab measurements, they don't calculate the percent error between the actual value and the result. Instead, they determine the accepted value of false within the range of uncertainty of their results. And next part, I want to talk about the risk. As we know that risk is the situation under which the outcomes and their probabilities of occurrence are known. So in this slide, you see the difference between risk and uncertainty. With a simple example, we can explain this. What is risk? Risk is defined as the situation of winning or losing something worse. The potential outcomes are known in a risk, and also minimization of the risk can be done by taking necessary precautions. And uncertainty itself is a condition where there is no knowledge about the future events. In the case of uncertainty, the outcomes are known, as opposed to uncertainty that can't be minimized. So, and also I want to say that there is some influential factor which is affected to the uncertainty process. What are these factors? These factors can be classified like the equipment, environment, operator, method, or process factors. This factors itself can be classified like the different materials, which are equipment factors divided into calibrator, UET, controller, equipment board. Environment conditions can be classified like the lightning, vibration, atmospheric pressure, temperature, or ATC. Operator itself can be classified like the contact physical capabilities, treatments, or timing control. Method itself can be classified like the methods, calculations, determination of raw process choice, or ATC. And also for the uncertainty assessment, there are six main steps. Which of these steps is have been written in this slide you see in the screen. First step is called the define the measurement process. Second process is called the identify the source of uncertainty. In the third one, we characterize like the sources of uncertainty. First one is called the measure source of uncertainty, convert source of uncertainty to standard deviation is called the fifth one, and the last one calculates the combined and expanded uncertainty. So, we'll continue our slide. Please, if you have any questions, you can ask us after the instant speech. Thank you. I can continue the presentation. As you can see from the slide, we can just want to talk about the probability distribution. Actually, there is six different types of probability distribution. From the photo, we can see there is a rectangular distribution. It's more commonly used by the engineers where they estimate the uncertainty. Because all results have the same probability to happen in the rectangular distribution. Actually, there's also another one is called bull-shaped distribution. That means health points of the range are most likely to happen in our process.
The other one is called the triangle. It's mostly called like the dangerous distribution because there is a lack of the information and data in this distribution. And another one is called is the log normal distribution. Actually, there has been created in the base of the logarithmic function and other type of the formulas. And next slide, I want to give you information about the our process, the calculation of uncertainty, and which type of the distribution we use in this section. We use normal probability distribution in this section because when we use the coverage factor, k-factor, our coverage factor equal to 2, and it gives a used by engineer, which gives a confidence level ratio of the 95.5%. In the other case, we can say when a coverage factor is 3, k equal 3 is accepted, the confidence level is used as a 99.7%. Actually, if coverage factor is 1, we just place the 68.3% in our calculation. After that, I want to talk about when we're calculating uncertainty, it's necessary to pay this special attention to the time allocation. Because we don't need a waste of the time when we just run into the calculation uncertainty. Actually, in this process, identify source of the uncertainty takes more time because 50% we just spent to find out the source of the uncertainty. After that, I want to say that actually calculate the combined uncertainty and calculate expanded uncertainty is a low time spread in our time called allocation. In this section, I want to give you information about the different types of the uncertainty, A type and B type, B type. Also, there is a combined and expanded uncertainty. As you can see from the formula, we can first find the standard deviation of the our process. After that, we can find out the A type of uncertainty by using this calculation method. And in this next slide, we just find out that expanded uncertainty and using combined uncertainty and coverage factor. In this section, we can see the calculation by using Excel budget, Excel uncertainty budget. In this slide, I want to add this. There is actually an Excel calculation for uncertainty. We just use the multifunctional devices. That's why there is a lot of function in our devices, and we use one of them, for example, voltage DC. And there's actually, we take the 10 points and we use different kind of the devices to measure this function unit. For example, as a reference standard, we use the calibrator and our points for the 10 point, we just get the result of the from the our unit on the test. And there's actually difference and accuracy of our devices. And after that, we just find out the average point of the unit on the test. As we find out the standard deviation, by using the standard deviation, we can calculate the A type of the uncertainty. After that, B type of uncertainty can be collected by the systematical data, as such as the manuals, other electronic materials, or engineer notes, or something like that. And then we just by using the formula that I solved, we can calculate the combined uncertainty by using that. After that, we find out the combined uncertainty. We can apply this into the process, and we can find out the expanded uncertainty by using the coverage factor. As a coverage factor, me and Ali decided to use a 2 because it is more sufficient in our process. For example, and it is mostly used by the engineers, and that's why we use the 2, and we get the confidence interval like above the 95%, and it's a big result and good result for the calculation uncertainty.
After that, I want to share a conclusion with you. As a brand new term, uncertainty is applied to all fields of the measurement. So there are a few methods which is used to get uncertainty. In this article, we decided to create easy steps to calculate it. By using available program, to a budget of the uncertainty can be created. Also, there is actually another one is the article makes it clear that what type of the distribution is sufficient for the evaluating uncertainty. Also, there are given formulas that we are used to get the result. In this session, I just put the references that we use when we calculate uncertainty. For example, ISO and other one is EVAL, and also the guides of the uncertainty measurement. And this kind of the references are good to use, and there is a way we can get the result from this kind of the references. And that's end of our presentation. Thank you for attention. Ali and me are here to. Mehmet Ali, çok sağ ol, teşekkürler. Sadece Excel'de bayağı təqdim elədiyiniz rezultatlar və burada görünmədi. Onu siz ya linklə Excel'e çevirməliydiniz. Excel'e proqram mühitinə link qoymalıydınız ki, hansı ki bunu qoşanda gedib Excel'de onu açırdı. Bu birinci. Qoşmuşum. Bizdə görsədim, Lali xanım. Görsətmişsiniz o. Qoşmuşum. Açıldı. Görünmür. Bizdə görünmür o. Nəticəni biz görmürük. Xeyr, xeyr. Ancaq Excel'in abreviaturası görünür. Bəs salam, biz orada işlə görmürük. Nəticə kimi. Əslində biz yerləşdirmişik, bizdə açılır o Excel faylı hesabı. Görünmür. Bizdə görünmür o. Sonra, bir şey soruşum. Yəni, bax, burada sizin təklif elədiyiniz o düstur formula ki var. Onu hazır götürmüşsünüz, ya niyə onu seçmişsiniz? Və onun üzərinə həl təklif edirsiniz siz. Niyə? Biz həmin formuladan istifadə edib daha asan bir formula yaratmışaq. Daha doğrusu formulanı devam edib. Yəni, orada o formulada sizin təklifiniz asanlaşdırdığınız və yaxud da ki, bir dəyişiklik varmı, yoxsa elə standart formula? Bəli, bəli, var. O Excel faylında görünür içərisində. Biz formulanı dəyişmişik, daha asan versiyasını. Siz görmürük onu. Aydındır. Biz qarşılaşdırdığımızın bir neçə prosesi daha bir proses nəzərdən bir şey alsın ki, daha əlbəyişlidir. Laboratoriya şəraitində o görünmür deyin, biz onu görürüz. Uşaqlar, əcəlinə şeir eləyin Excel-i. PowerPoint-dan çıxın, Excel-i şeir eləyin. Kəlimi görə bilsin hesablamaları. Sonra bir sualım da var. Yox, görünmür. Dəqiqə. Bəs indi göründü. İndi göründü. İndi bir hesablamaları göstərin təzdən. Deməli, 10 dəftə götürmüşük. Biz 10 dəftə üzərində hesablamaları apardıq. Daha sonra 2 dəncə avadanlıq götürmüşük. Bir referens avadanlıq, bir də öz avadanlığımız üzərində hesablama apardıq. Daha sonra diferensinlər məkürəsində. Daha sonra ölçmə nəticələrimizə uyğun olaraq da, as a result of the this fine function, we can get the accuracy and average point of the our unit on the test. And after that, we just find the standard deviation by using the formula over there, as you can see. And after that, we find out the standard deviation, and by using that standard deviation, we can find out the a type of the uncertainty by using the standard deviation. And after we find out the B tip of uncertainty, and after finding the A tip and B tip of uncertainty, we can combine both of them, and we get the combined uncertainty by using only two of them. After that, we're using the coverage factor by multiple coverage factor with uncertainty, combined uncertainty, we can get the expanded uncertainty. And it is the last result of our process and calculation of the uncertainty. We can use it the end result of our process. We can add it our result, or we can minus it our result. And also, I think that you can have a question like that, that how we can find the accuracy of this instruments. We can take the accuracy of this the
instruments from their manuals, from the internet, that's all. Aha, mən bir sualım da var. Bax, bu artıq göstərdi mənim bir sualım aradan çıxdı, ancaq birini də göstərim. Bax, burada yazmışsınız standart device, yəni hansı ki bu kalibrasiya olunmuş, yəni real time-da nümunəvi cihaz kimi götürürsünüz də, elə mi? Aha, sizin bəs, sizin təklif elədiyiniz, bax, bu alqoritm, yəni sizin hər hansı elə bir nümunə var mı ki, yəni, kalibrasiyadan öncə danlıları budur, kalibrasiyadan sonra budur. Yəni ki, o nəticədə bir dəqiqə səbir elə, standart device-a nə qədər yaxınlaşma oldu? Belə bir şey eləmişsiniz mi? Yəni, bu, indi işarə elətdiyim yerə baxa bilərsiniz mənimə? Bəli, bəli. İndi işarə elədiyim yer bizim ölçmə nəticəmizi aldığımızı, o da yuxarıdakı qiymətləri yaxınlıq dərəcəsini görmək olur. Aha. Hə, yəni bu kalibrasiyadan öncə, deyilə mi? Bəli, bizim kalibrasiyadan öncə qiymətlərimiz buydu. Referens avadanlığın qiyməti idi bu. Bizim istifadə etdiyimiz avadanlığın qiyməti də budur. Ona yaxın. Kifayətdir. Təşəkkürlər, uğurlar. Mən sağ olun. Əla. Aha. Növbəti. Burada kompüter yoxdur da bu dəfə. Okay, next one is Səriyə Qarayeva. Səriyə Qarayeva. I'm here. Okay, could you start your presentation? Lala xan, üzr istəyirəm. Bəli. Lala xan. Bəli, eşidirəm. Üzr istəyirəm. Bu avtoradan xahiş edirəm adların çat bölməsində tam olaraq yazsınlar da. Yəni qısa yazıblar. Nə xahiş edirəm. Adınızı tam yazın. Adınızı. Çox. Adınızı tam yazın. Yazanda adlarınızı qısa yazmayın. Bütöv yazın. Nərmin Mustafayeva, Səriyyə Qarayeva. Buyurun. Today I will tell briefly about the article dedicated to the topic registration methods of cardiac activity. Sphygmograph, an instrument for recording the rate, force, and variations of the pulse. The method of registration of the pulse wave is sphygmography. Sphygmogram, diacritic lamp, anacritic lamp, systole cycle, diastole cycle. Pulsography, when heart reliability on the sphygmogram, a sharp increase is disguised anacritic A, a decrease catecholic C, as well as a diacritic increase DA with a decrease. It's an instrument that picks up the electric current produced by the heart muscle during the cardiac cycle of the contraction and relaxation. Pulsogram, RA is duration of the pulse wave. PC, PG, diacritic wave rise time. PG is the catecholic fall time. Analysis, using the analysis of the heart rate variability, one can obtain information about the influence of the heart on the work of the autonomic nervous system and about a number of humoral and reflex factors, single channel EKG recording. HRV analysis methodology. When analysis HR methodology, additional diagrams are used, rhythmogram, histogram is a graph of growth, values of RR intervals. Mən işdilər mənə. A histogram is a graph of grouped values, RR intervals, where their duration is plotted on the number of percentage of the total number is plotted on the other. Histogram analysis refers to geometric methods. Scatterogram is a graphical representation of the correspondence correlation of neighboring RR intervals. Rhythmogram, a graph of the variation series of cardiac cycles. We can see initial pulse after manual treatment, and pulsogram before and after pulsogram. Thanks for attention.
Səriyə, bitti kızım? Bəli. Yəni, nəticə olaraq əsas əldə olunan nəticələri zəhmət olmasa? Yes, in the final methods for recording cardiac activity were analyzed sphygmography, cardiography, echocardiography, ponocardiography, and the following results were obtained. A comparative analysis of existing methods for processing pulsed wave signals has been carried out, and structural and principal electrical circuits of heart rate monitor have been selected. Siz hansı siqnalların robotikasında emalına məşğul olmuşsunuz? Hansı cihazlardan alınan siqnalların? Hansı siqnallardan söhbət? Technical characteristics of the functional elements included of circuit diagram of the heart rate monitor are determined the composition of the EKG signal, EKG signal processing the Multisim software package, a model of electrical circuit of the analog part of processing device was built and EKG signal was simulated. Yani sizin təklif elədiyiniz only EKG signallar üçün keçərlidir, yoxsa digər yəni ürək analiz diaqnostikası üçün olan siqnallar üçün də keçərli olar? Yəni bu özəl special bir proqramdır, yoxsa? Yes, special program. Yəni bunun özəlliyi nədir? Hansı parametrlər nəzərdə tutulur? An algorithm has been developed for processing impulse signals, determining their indicators and eliminating artifacts. Aha. Oldu. Başka sorularınız var? Buyurun. Teşekkürler. Nöbeti. Çok sağ olun. Okay. Nöbeti Artur Günay Demirova. Günay Demirova. Günay Hanım, buyurun. Slide zahmet olması. Zahmet olması slide verdi. Zahmet olması slide verin. Gel ben. Slide zahmet olmasa. Slide'ı koşun. Günay Demirova'nın slaydı var da. Kimse var? Üzü istirəm. Günay xanım bir qədər gözlədəcək. Cavidə xanım qoşulsun zəhmət olmasa. Növbəti çıxışdan sonra olacaq. Cavidə oldu. Demirova. Problem deyil. Buyurun. Cavidə Demirova. Buyurun. Buyurun Cavidə. Cavidə xanım. Cavidə xanım, bizi eşidirsiniz? Cavidə xanım bir qoşula bilmirsə, Günay xanım yanımızdadır, çıxış eləyə bilər. Günay xanımın da zəhmət olmasa, özü slaytı aça bilər, çünki burada açılmır, hal-hazırda problem var. Biz bura yükləməmişik. Oldu, onda növbəti çıxışdan sonra Günay xanım olacaq. Bir dəqiqə. Gözləyirik. Cavidə xanım. Elvin Yusubov. Onun çıxışıdır. Elvin Yusubov. Cavidə xanım deyil, Elvin Yusubov deyil. Buyur. Cavidə xanım gəlmədi. Elvin Yusubov. Elvin mənim, buyurun. O video rolik şəklində çıxış edir. Buyurun. Onda Elvi müəllim özü olanda orada olsun ki, suallar olanda cavab versin. Sonuna qədər burada olacaq.
videorolik şəklində çıxış eləyir. Başqa adam varsa verin onu kızım. Bu dəqiqə Dəmirovanın prezentasiyasını verin, çıxış eləsin. Sonra Elvin müəllim burada olanda onunkünü verin ki, biz sual verəndə özü cavab verə bilsin. Dəmirova hal-hazırda biz onu çağırırıq, amma o bizi eşitmir. Biliriz necə, ona Dəmirova görə qalır. Buradadır. Hə? Hə. Cavidə Dəmirovanın. Aha. Bəs Günay xanımın? Bir dəqiqə onda bağlayırıq. Buyurun. Samirə xanım, nə oldu? Aha, qoşuruq. Günay xanımın prezentasiyası gəlir. Burada texniki problemlər oldu, üzr istəyirəm. Buyurun, buyurun. Olar. Olan şeydir. Ha, bu bir sene onda bağlayın, zahmet olmasa. Aha, bağlayalım. Elvi müəllim prezentasiyasını bağlayın, Günah xanımın kin açın. Elvi müəllim. Elvi müəllim haradadır ki, bu idarə eləmir? Sənin de ki, gəl. Hal-hazırda Günay xanımın prezentasiyası göndərmişik. Okay, good evening. Today's topics we will prepare with mastery student Leman Muharramova. And today's topics about quality control in food laboratory on microplastic. Next slide, please. Next slide, please. At first, what's microplastics? Microplastic is small pieces of plastic, smaller than 5 millimeter, and so smaller, like nanometer, micrometer, etc. Microplastic is two a participant. First, primary, it's which added in cosmetic products, toothpaste, etc. Another, abstract passage, please. Abstract kitchen, Zahmet Yunus. I talk about next slide. It's like primary and secondary microplastic we had. Primary microplastics added in the cosmetic products, in the toothpaste and in other products. Secondary microplastics is destroyed from plastics, tools like bags, cap, etc. What's the microplastics I talk about before? It's smaller pieces of plastics, smaller than 5 millimeter. It's the problem of the microplastic is detected and controlled microplastic. Microplastic had big problem in accredited food laboratory quality control today passes without detecting of microplastic practice. In our opinion, this is the main problem. Listed below are products in which microplastic had been detected. Firstly, microplastic is fine hard absorbed. Its action is similar to scrub, therefore in control. That's why soft tissue of the body, it can damage them. Secondary, microplastic excellent artificial absorbed. It's absorbed by substance with which it comes into control. Today's in different way, in different country, scientific find microplastic in human body in different food,
But we have limited time. That's why I eliminate my slides. I eliminate my paper and I try explain in short and put some pictures from tea and from rice, liquid water, if I'm not mistaken, I can't show slide rice, seafoods and tea. Main part of the microplastic in today's we find in water, and our liquid water from a bottle also consists from microplastic, and we also can find microplastic approximately 95% in tea plastic, in tea. And what's it's big, and I say enormous problem today is because microplastic destroy hormones, people hormones, human hormones. Microplastics, it destroy our immunity and our hormones. That's why we must eliminate microplastic from our food, and we must involve microplastic control in our food laboratory. And how we analyze this and how we detected a microplastic, we have two versions, two options. First of all, it's visual, secondary from different specs, spectroscope, like Raman spectroscope, thermal pyrolysis analysis, etc. And conclusion, I try to be short. We offer involve in food laboratory, in food control, to standardize and involve in standards microplastic determine and determine how many microplastics we have in food, like water, rice, tea, etc. And determine with different spectroscope, chromatographs, microplastic. That's all. Thank you for your attention. Have you some question? Yes. Günah Hanım, burada teklif eləmişsiniz, yani maraqlı bir şeydir bu dəqiqədə, yani bu problemler, yani plastik yerli qablaşdırma, yerləşdirmə və onların ölçüləri bu dəqiqə bilirsiniz ki, müəyyən mikro ölçülər, hətta satışa da qadağalar qoyulub və insan orqanizmi üçün, ətraf mühit üçün təhlükəlidir. Mən məsələn məqaləni görməmişəm, ancaq bax, bunların nə dərəcədə ölçülməsi problemləri, hansı cihazlar tərəfindən ölçmə xətaları, və bunların insan orqanizmə və ətraf mühitə təsirlərinin bir analizi. Belə bir şey siz məqalədə vermişsinizmi? Yəni belə bir şey var mı? Vermişəm, bəzi hissələri çəkmişəm oradan. Deməli, tapılmasını vermişik, nətər tapılır. Harda, we write how we find, how we detected microplastics, and we also write about how microplastic destroyed our human organism, and we also write about how we can eliminate microplastics, and we write about standards. For our apologize, today we haven't standard for microplastics, but in different country, scientific point and try to write some standards for microplastic for today. Hansı cihazlar? Şey dedin ki, təcili sürətdə cavab versin. Gözlə, Samira. Cavab versin sonra. Hansı cihazlar tərəfindən ölçülür kızım? Raman spektrometri. We find microplastics with different spectroscopes.
Teşekkürler Günay Hanım. Yani siz bu slaytda həmin nəticələri hansı cihazlarla olur ve müqayisəli? Qısaltmışsınız, lap yaxşı. Ancaq yani müqayisəli analizi ve cihaz tarafından hansı mikro ölçülər ve onların təsirleri ve bizim ülkede ona ne kadar hansı dərəcədə rəayət olur? Yani bunlar da sonraki tədqiqatlarınızda da, yəni bu dəqiqə dünyada beynəlxalq aləmdə ən standartlar qəbul olunur ki, insan orqanizmi üçün. Yəni bunlar önəmli bir şeylərdir və Azərbaycan da ondan geri qalmır. Təşəkkürlər, minnətdarı. Sağ olun. Uğurlar. Sağ olun. Samirə xanım. Əleyşirəm. Məruzəçi sözünü bitirməmiş növbəti məruzəçiyə söz vermək olmaz. Məruzəçi sözünü bitirir, suallar bitir, məruzəçiyə təşəkkür olunur, sonra növbəti məruzəçiyə keçilir, o məruzəçi nə qədər geciksə də. Oldu mu qızım? Məruzəçinin sözünü kesmək olmaz. Bir bitməmiş, o birini başlamaq olmaz. Buyur. Oldu. Bizdə indi hal-hazırda Rəhim Məhəmmədov qoşulacaq, amma o dərsdə olduğu üçün videorolik hazırlayıb belə qoşulacaq. Cavidə xanım da qoşula bilmir bayaqdan, ona görə texniki problem oldu. İndi hal-hazırda Rəhim müəllimin slaytı nümayiş olunacaq. Yəni buyur. O videorolikdə. Mən bayaq danışdım. Yox, Rəhim Məhəmmədov, professor Rəhim Məhəmmədov. A, Məhəmmədov, özür dilərim. Buyur. Samirə, Rəhim müəllim, salam, siz buradasınız? Samirə xanım, bəlkə biz... Bəli, siz eşidirik, Onda bəlkə biz başqa bir məruzəçini qulasaq, nədə fikirləşirsiniz? Başqa bir məruzəçi hal-hazırda yoxdur, aktiv deyil ona görə. Hal-hazırda iki video rolikimiz var. Digərləri hamısı çıxış eləyib. Bizdə görünən yeganə Cavidə Dəmirovadır. Ümumiyyətlə, bizə neçədən çıxış qalıb? Mənim çıxışımı qoyun, Onda Lailə xanıma slaydın qoyun, zəhmət olmasın. Oldu. Lailə xanım, buyurun. Thank you.
Samra Hanım, ne oldu kızım? Samra Hanım. Samira Hanım. Lale Hanım, biz hal-hazırda İlvi müəllimdən danışırıq. Deyir ki, sizin çıxışınız burada deyil. Ona görə göndərin bu qrupa. Kamran müəllimə deyin, göndərin bu qrupa. Ne problemdir? Göndərin bu qrupa. Göndərin bu qrupa burada olsun. Ya da videonu boş. Gözləyirik biz. İlvi müəllimə deyin, qoy qoşsun. Sən qoşa bilmirsən. Gözləyirik axı. Salam Lale Hanım. Salam Elvi müəllim. Lale Hanım, siz bizdə yoxdur sizin prezentasiyanız. Onu Kamran müəllimə deyin, göndərsinlər sizə. Siz Kamran müəllim deyildi dərslərdə. Onda da yoxdur. Bütün video prezentasiyalar məndədir, Kamran müəllimdə də var. Bizdə yoxdur yəni. Siz nə var? Rəhim müəlliminkini qoşun. O hardadır mənim prezentasiyam? Ona kimi Samirə xanımı deyəcəm, boşsun onu. Kamran müəllim ayda deyil ki, oğlum. Deyin ki, göndərsin sizə, siz qoşun. Videonu qoşun, ona kimi həll eləyərsin. Yarım saatdir gözləyirik. Buyurun. Elvi müəllim, nə oldu? Səbnə xanım, Kamran müəllimə siz yazın, mən prezentasiyamı göndərsin Elvinə. Mən Səbnəyə deyirəm, Səbnə doğru Səbnəyə deyirəm. Səsiz gəlmir, səsi gəlmir. Mikrofona baxın, zəhmət olmaz. Aha. Elvi müəllim, prezentasiya... Rəhim müəllimin prezentasiyasını eşidirsiniz. Hayır, eşitmirik, getmir. Eşidilmir. Prezentasiya getmir. Rəhim müəllim hardadır ki, Elvi müəllim? Elvi müəllim, sizin prezentasiyanı qoyun, sizin prezentasiya geçsin. Şu yarım saatdir gözləyirik. Mənimki gəlirdi. Bayaq qoymuşdu səninkini Samirə xan. Gəlirsəz? Səs gəlmir, heç nə açılmayıbdır. Biz sadəcə menyunu görürük, orada bir neçə dənə videoların siyahısını görürük. Görmürük heç nə. Aha, indi boş görək. Nə oldu Elvi müəllim? Düz yarım saatdir gözləyirik bu üç dənə prezentasiyanı. Aha, indi görünür. Başlayın. Buyurun. Eşidirsiniz Lale xanım?
Eşidilmir, xeyr. Əzim, eşidilmir. Elvin müəllimin prezentasiyasında Elvin müəllimin səsi eşidilir. Elvin müəllim, videonu qoşun, səs ancaq eşidilmir, videonun səsi gəlmir. Prezentasiyanız varsa özün danış, özünüz danışa bilərsiniz əgər. Özüm danışım onda. Əlbəttə, problem deyil. Buyurun Elvin ben. Görünür prezentasiya Lale Hanım. Bəli, bəli, görünür. Bəli. Səsim gəlir? Bəli, gəlir. Dəqiqə. Buyurun Elvin. Okay, I think we can start. The presenter is me, Elvin Yusupov, and my topic of presentation is intelligent hierarchical control system for photovoltaic DC microgrids with meteoristic optimization. The global trend of switching from conventional energy resources to the renewable energy resources has sparked widespread interest in DC microgrids, which are small electrical networks integrating various distributed energy resources, such as photovoltaic modules, fuel cells, and battery packs. DC microgrids excel have advantage over AC microgrids in the following categories. First, it is easy to integrate photovoltaic modules to DC microgrids. Second, there's no reactive power and voltage frequency stability issues. Third, it has an advantage of easy integration with popular battery-based energy storage systems, and it has relatively energy management system. And next one, next. Important DC microgrid issues. The first issue which is present in DC microgrids are the nonlinear output power voltage characteristic of the PV module. Sorry, 1 minute. Gəlir səsi, Elvin müəllim, gəlir. Okay. Davam edin. First, sorry for the interruption. The nonlinear output power voltage characteristic of the PV modules. So normally the output power voltage relationship in photovoltaic modules are not linear. They have nonlinear nature. Second, inefficiency of the existing maximum power point tracking controllers. Maximum power point tracking controllers are used in photovoltaic modules in order to track the maximum power voltage. If output voltage is not selected properly, then the output power efficiency of the photovoltaic modules decrease rapidly. That's why the point at which the power is the highest must be determined using several algorithms. There are certain algorithms which can do, and these algorithms are considered MPPT algorithms. The first one is perturb and observe incremental conductance, hill climbing, fuzzy maximum power point trackers. These trackers, these controllers
are efficient, but not under the partial shading phenomena. Under the partial shading phenomena, which is a phenomena stating that some part of the photovoltaic modules are covered by tall buildings, maybe by some let's say shades. And a minute. Simple photovoltaic DC microgrid with MPPT, this algorithm. As you see in the given figure, we have two modules connected in series mode. And the first DC converter, which acts as a maximum power extractor, it extracts maximum power and delivers that extracted power to the next stage, which is a DC-DC converter one. The purpose of the second converter is to regulate the output voltage to the given reference voltage. And the reason why we have used MPPT controllers is just to feed the maximum power to DC-DC converters to increase our power efficiency output. And power shading phenomena. Power shading phenomena also refers to the non-uniform illumination of the photovoltaic modules. On the left side, in the figure A, uniform irradiation has been shown on photovoltaic modules. Specific diodes are used to prevent solar modules to be damaged as a result of partial shading phenomena. These diodes, these blocking diodes, are connected in parallel to photovoltaic modules. Normally, under uniform shading conditions, the diodes which are connected to photovoltaic modules in their reverse biasing mode. But once a module experiences partial shading, which is depicted on the right side, that diode goes into forward biasing mode so that this specific module does not act as a load consume power. If a specific module consumes power, then it means it can be damaged. Okay, next slide. Since we are using diodes to protect our photovoltaic modules against overloading conditions, it has also some negative sides. The first disadvantage of this method is the creation of multiple peaks in power voltage relationship of that particular module. So it creates multiple peaks, and conventional methods such as perturb and observe, fuzzy controllers, maybe hill climbing methods, all those conventional methods are extremely effective and efficient if they got one peak. So it means if our solar modules are exposed to uniform radiations, then these conventional controllers are better, it can be used. But what happens if it's exposed to partial shading, then we need to use other methods. And in our case, we have used meta-heuristic algorithms. One of the advantages of meta-heuristic algorithms is their ability to track the global peak. It meaning that if you try to use conventional methods in partially shaded solar modules, it's gonna track only the local peaks, local peak one and local peak two. Global peak cannot be found, or it can be found, but of course, it's just some probability. This problem in meta-heuristic is called local optima entrapment problem. So the first one is a perturb observe. It's a conventional method, which we discussed it. I'm not gonna go into details of how this conventional method is applied. Again, this conventional method also is used, it's employed worldwide, but it can't be used for
modules with partial shaded conditions. Then the second main MPPT algorithm is PCO. It's called particles for optimization. This algorithm in itself is a meta-heuristic algorithm, but the algorithm that we offer, which is called most flame optimization, it has certain advantage over PCO because PCO, although it can track global peak efficiently, but the rise time, the convergence speed of PCO is slower than the algorithm that we propose. And here we have MFO MPPT for better maximum power point tracking. And here we got some simulation results, which you can see normally in this figure. Five peaks have been displayed. Our purpose of this this MPPT controller is to track this maximum power point, which exists at 62 voltage. And next one, here we have some simulation results, which shows the superiority of the proposed algorithm. I'm gonna just go over it and go to the next issue, which is called power sharing control method. Basically, in our paper, we discuss a comprehensive intelligent controls that strategy, which addresses several issues in DC microgrids. One of them was maximum power extraction, which we discussed it. The second major issue is a power sharing control. Normally, if several DC-DC converters are connected in parallel manner to the DC common bus, we expect all of them to output same power with the same output voltage, but nothing is ideal. And for this reason, due to non-idealities, some output voltage of certain converters will be higher than the other ones. And as a result of this variations in the output voltage of the converters, a circulating current phenomena will happen. It means the current will move from one unit to another unit, decreasing the overall power efficiency of the DC microgrids. And second issue is, it's possible that one converter can supply all the power to the DC common link than the other one. Our purpose is to make all these converters to share near equal power to the DC link so that we can increase their reliability. As it is the case with all controllers, there are four main types of controlling method. The first one starts with a master slave control, DC bus signaling, consensus-based methods, droop control methods. Droop control methods are used worldwide. Also, master slave, DC bus, all these algorithms are effective, but they are considered a little bit, let's say, complex and difficult to operate, as well as difficult to design. That's why the most famous algorithm here is droop control method. However, droop control method of the traditional approach is based on the fixed droop gains. And these fixed droop gains cannot adapt to the output voltage variations in an efficient way. And that's why we have used MFO most flame optimization to achieve adaptive droop gains, which can adapt to the load current variations as well as the input voltage variations. And here traditional droop control technique has been shown. I'm not gonna go into detail. Conventional droop control strategy is shown here with some more details. And proposed MFO droop control method. If meta-heuristic algorithm is applied to make a certain function intelligent, the first thing which comes into our mind is the creation of the construction of the objective functions. What's objective function? Objective function is a function that is to be minimized. So we are trying to minimize the output
sorry, minimize the function, the given function. In our case, we are trying to minimize the differences between the output currents in order to create an objective function for adaptive power sharing. We have used standard minimization of the standard deviation of the output currents. So if output currents of all these converters are equal together, then it means their relative, it means the differences in power is gonna be near zero. But once we ensure output current, equal output current, then it's gonna come at a cost of a DC common bus voltage deviation. And this one, this common DC bus voltage deviation is corrected. And that's why a specific term has been added to the overall overall function. And here it shows central controller, which are proposed to integrate various types of controllers. The first controller, as you see, it's MFO-based MPPT controller, which inputs the currents of output currents and voltages of the photovoltaic modules. As a result, duty cycles are being generated. The second one is the MFO primary controller. This primary controller achieves equal power sharing between the units. Then we got secondary controller, which is a little bit higher control levels than primary controller. This controller corrects DC bus voltage deviation, and tertiary controller, which is responsible for power flow between the given DC microgrid and other microgrids, or just some utility grids. And here the results are shown. And if you have any questions, I would like to answer it. Thank you for your attention. Çok sağ olun Evrim Müellim. Etraflı çıkışıza göre her slide'dan sonra dedim indi sual vereceğim. Bakırdım növbəti slide'da onun açıklamasını vermişsiniz. Sonra gördüm sual verim, gördüm öbürsü slide'da onun açıklamasını vermişsiniz. Sadece mən belə bir sual verim sizə ki, bax, bu təklif elədiyiniz metodların müqayisəli analizində vermişsiniz. İstifadəçi üçün, yəni avtomatlaşdırma üçün, yəni idarə etmək üçün deyirsiniz ki, bu sistemdə bunların kompleks istifadəsi mümkündür mü, yoxsa seçimləndir bunun hər metodun istifadəsi? Və necə seçilir, nə əsasən? So overall control strategy is the same for all DC microgrids. What we need to do just to take into consideration each module's capability, each power converter's capability, which converter should we select, whether it is buck converter, whether it is boost converter, we need to have some inputs, but the overall strategy is the same. The same objective function is used in all sections of the DC microgrid, of course, with certain inputs. Elvin Məlim, bəs bu informasiya signalın belə deyək, davamlı saxlanılması itkisi baxımından, yəni idarə etmək yox, signalın itkisi baxımından və bu sistemin yəni faydalılığı o siz dediyiniz qiymətləndirməyə görə də təyin eləmək olur mu? Bir o strukturu açın zəhmət olmasa. Let me open it. I am sharing it. Do you see my presentation? Struktur va biraz əvvələ qayıdım, biraz. This da. One. Biraz da. Aha. Biraz da. Aha. No, this one is a conventional drop control strategy. The structure that we propose is this one and this one. These two strat. These are the two topologies that we propose. Elvin Məlim, sualımı düzgün dedim mi? Yəni ki, izah aydın. Yəni ki, bu signalların çıxışında, yəni ki, blokun çıxışında signalın itkisi, yəni alınan enerji itkisi baxımından, onun dəyərləndirilməsi baxımından sizin təklif elədiyiniz
həll alqoritmində o da nəzərə alınır mı, yoxsa sadəcə idarə etmədə o blokların informasiyanın alınması və paylanması kimi nəzərdə tutulur? İnformasiya itkisi, yəni etibarlılıq baxımında da istifadə eləmək olar mı, nəzərə almaq olar mı, yan etkilər kimi, kənar təsir edici faktorları? Of course, we take it into consideration every possible disturbances which could occur to our PV modules, as well as maybe load current issues. Our purpose is to first address the issues regarding each individual power converters. Then we move on to a little bit higher strategy. So the first thing is, the first focus of ours is to improve the efficiency of a single converter. Let me show just a general block diagram. Let me show just this one. The first one, it's just common DC microgrid structure. In order to increase the power efficiency of our DC microgrid, first, we need to increase the efficiency of each block. The first block is MPPT controller. It extracts maximum power. We extract maximum power to increase the power efficiency. That's why we addressed this problem at first. The second one is the DC-DC converter. The purpose of this converter is to stabilize the output voltage, which is given to this DC common bus. And in the same manner, we go on with each this branch, second branch, third branch, fourth branch, and there's also an algorithm for a little bit higher controllers, which is not presented, which is not shown in this figure. Starting with the individual blocks, we are trying to increase the efficiency, and it's the only focus that we have. Aha. Çox sağ olun, minnətdaram. Açıq belə ətraflı izahınıza və informasiyaya görə uğurlar Elvin müəllim, təşəkkürlər. Thank you very much. Yenə next please. Aynı haradadır? Onu bir dənə bu şey xallığını çəkmişdik. Mən indi bağlamışdım. I think all of the participants, which I see on the participants list of Zoom, are they all presented their presentations. They all delivered. Demək olar ki, hamısı bu listdə olanların hamısı öz təqdimatlarını. Rəhim müəllim qaldı. Rəhim müəllimin ki qaldı. Elə mi? Bir də Elvin müəllim məndə qalıb. Mənimki də buradadır Elvin müəllim, göndərdilərmi? Hələ qəbul etməmişim Lalə xanım. Kimin prezentasiyası qalıb? Kimsə? Kimin prezentasiyası qalıb? Kimsə səsləndi, dedi ki, prezentasiyası qalıb. Kimin prezentasiyası qalıb? Səsiniz zəhmət olmasa. Elmar Ağayev, Lalə xanım, Elmarın prezentasiyası qalıb. Buyur, buyur. Elmar Ağayev, Elvin müəllim. Özünüz təqdim edəcəksiniz, yoxsa? Fərq etməz bir dəqiqə. Günah göndərdi ki, Kamran müəllim göndərdi. Elmar bəy, sizin prezentasiyanız bizdə yoxdur. Yoxdur, bir dəqiqə onda mən özümü paylaşacağım.
Özüm paylaşım. Mənə göndərəydin, mən onu yaparım. Buyurun. Elmar müəllim, xahiş edirik, ancaq ümumi sözləri yox, ancaq konkret sizin təkliflərinizi. Oldu mu? Yəni, introduction-a çox əhəmiyyət verməyin. Problemin qoyuluşu və sizin təklifiniz, nəticələr. Oldu? Buyurun. Deməli, turbin tipli sərf ölçən cihazlarda laminar və turbulent axının tədqiqidir. İşdə turbin tipli qaz sərf ölçən cihazlar üçün laminar turbulent axının tədqiqi aparılmışdır. İstismar zamanı mexaniki zədələnmələrə səbəb olan axının dəyişmələrin sabitlənməsi üçün təklif edilən üsullara baxılmışdır. Ümumilikdə turbin və rotor tipli qaz sərf ölçənlər istismar zamanı ən çox yaranan problem ondan ibarətdir ki, keçən axın laminar axından turbulent axına keçid verir və turbulent axın zamanı cihazın daxili zədələnmələri baş verir, hansı ki turbin pəri dediyimiz pər var və həmin pərin zədələnməsi nəticəsində də ölçmə xətaları arta bilir. Yəni, bizim verdiyimiz təklif ondan ibarətdir ki, ilk öncə laminar axının turbinin axına keçidin qarşısını almaqdan ötürü biz belə bir axın düzləndiricisi təklif eləmişik. Axın düzləndiricisi, deməli, sərf ölçən turbin cihazdan öncə, yəni 3D diametr öncədən quraşdırılır ki, yəni sərf keçən axın turbinin axına keçməsin və turbinin axının qarşısı alınsın və ondan da əlavə bizim verdiyimiz başqa bir təklif ondan ibarətdir ki, bizim deməli GFD Computational Fluid Dynamics təhlili var, hansı ki o təhlil vasitəsilə turbulent axınların təhlili baş verir və həmin təhlilin özü də 3 hissəyə bölünür. Biri birbaşa ədəd simulyasiyasıdır, hansı ki direct number simulation-dır. Biri böyük eddy simulyasiyasıdır və Reynolds Average Navier Stokes simulyasiyasıdır. Və yəni bu barədə danışa bilərəm, amma sadəcə vaxt alınmaq üçün qısa bu məsələləri qısa göstərir. Yox, ehtiyac yoxdur, ehtiyac yoxdur. Orada sadəcə bax, problemi nə təklif edirsiniz, elmi yenilik nədir və nəticələr, zəhmət olmasa. Yerliyimiz ondan ibarətdir ki, yəni axın düzləndiricisi təklif eləmişik. Bir də ondan əlavə də turbulent axının təhlili üçün verdiyim bu həmin 3 simulyasiyanı proqram vasitəsilə turbulent axın təhlil olunur və həmin Reynolds ədədi müəyyən olunur. Həmin Reynolds ədədinə uyğun olaraq turbulent axın laminar axına keçid verilir. Yəni cihazın daxili zədələnməməsi üçün. Verdiyimiz təklif bunu. Prezentasiyada göstərin onu da. Bir dənə slaytda qalıb. Aha, deməli, burada bizim verdiyimiz GFD, yəni Direct Numerical Simulation-dır, Large Eddy Simulation-dır və Reynolds Average Navier Stokes Runs-dır. Yəni, həmin bu simulyasiyalar vasitəsilə, proqram vasitəsilə turbulent axın təhlil olunur və turbulent axının Reynolds ədədi müəyyən olunur. Həmin Reynolds ədədin aşağı salınması istiqamətində işlər görülür ki, cihazın daxili zədələnməsi. Aha. Nəticə? Nəticəmiz də ondan ibarətdir ki, yəni bu proqram vasitəsilə turbulent axını təhlil etmək mümkündür və bunu biz ancaq tətbiq eləyə bilərik qapalı istehsal müəssisələrində, hansı ki, yəni sərfiyyat orada dəyişməyəcək, sərfiyyat sabit qalacaq. Amma tutaq ki, Azərqaz İstehsalat Birliyində sərfiyyat yayqış rejiminə uyğun dəyişdiyinə görə, yəni verdiyimiz təklif də tam özünü doğrultmur, haradasa 50% özünü doğrultur. Amma qapalı sistemlər üçün, məsələn, Heydər Əliyev adına neft emalı zavodudur və burada müəyyən bizim sərfiyyatımız bəllidir, müəyyən təzyiqlər bəllidir. Həmin orada verdiyimiz təklif tam özünü doğrultur. Aha, indi təklif başqa şey, elmi yenilik yox. Təklif deməyək də ona. Yəni, aha, alqoritmi ya məsələn metod və yaxud da ki, nə? Yəni, nəticə bir dənə zəhmət olmasa baxarıq. Prezentasiya biraz, yəni, yəqin hazırlamamışsınız prezentasiyayı. Hazırlamışam, Arxan. Prezentasiya bundan ibarətdir. Sadəcə olaraq, yəni, danışıb daha çox vaxt almaq istəmədim. Ona görə
Yəni verdiyimiz 3 ədəd simulyasiya mövcuddur proqram vasitəsilə simulyasiyada. Həmin simulyasiyalar vasitəsilə axının turbulent axının sizin bəli. Aydın onları dediniz İlmar müəllim. Bax sizin təklif elədiniz. Bax bunun metod təklif eləyirsiniz. Yəni alqoritm təklif eləyirsiniz ki, belədir. Yəni o qurğu kimi siz onu təklif eləyirsiniz, yoxsa bir gəlinə? Yox, sadəcə olaraq axının tədqiqatıdır bu. Yəni keçən sərfiyyatın tədqiqatıdır və Reynolds ədədinin təyin olunması istiqamətində görülən işdir. Həmin Reynolds ədədi təyin olunduqdan sonra keçən sərfiyyatın daha xaotik olmadan, daha nizamlı laminar axına keçidin təşkil eləməkdir. Yəni verdiyimiz sadəcə simulyasiya və proqram vasitəsilə turbulent axının tədqiqidir. Aydın. Oldu, teşekkürler. Yani biraz prezentasiya olanda, yani daha dəqiq informasiyalar ki, hansı siz özünüz təklif edirsiniz. Çünkü mesela bak bu riyazi model ki var, bu size aitdir mi? Burada hansı parametreler değişir? Nəticə itibarilə nə əldə olunub? Yani bak bunlar orada göstərsiniz. Sizin çünkü elmi yeniliyiniz disertasiya işin içində de o formada təqdim olunmalıdır ki, size aid olduğu görünsün. Oldu. Oldu. Buyurun. Buyurun. Minnettim. Elmar müəllim, Elvin müəllim, Rəhim müəllimin videosunu göstərə bilirikmi, yoxsa bitir? Sizin prezentasiyanız hazırdır. Hə, buyur Zeynəb müəllim. Səməd müəllim qoşulmayıbdı. Lalə xan görürsüz? Bəli, bəli. Qoşulub? Hüseynov Səməd qoşulur. Aha. Hazır? Hə. Deməli, hörmətli konferans iştirakçıları, bu slayt, yəni Hüseynov Səməd mənim doktorantımın slaydıdır. Yəni biraz struktur, bəs burdan struktur. Elvin müəllim, təklif olunan alqoritm və struktur sxemi yoxdur burada. Onlar hanı bəs? Bütün hamısın. Yox, burada alqoritm hamısın və Aha. Deməli Saxla yuxarıda. Birinci, əvvəldən sağırdı, sonra sürətlə keçərsən. Deməli, burada Səməd müəllimin, daha doğrusu, təklif elədiyi belə bir intellektual idarə etmə sistemində deməli, müxtəlif istehsal sahəsinin müxtəlif nöqtələrində çox nöqtəli ölçmə sisteminin intellektual idarə etmə sistemi kimi müxtəlif mərhələlərdə nəzarət olunma mərhələsindən keçməsi göstərilir. Burada deməli analiz olunan parametrlər həmin müxtəlif nöqtələrdə belə deyək, istehsal prosesinə onlayn rejimdə o parametrlərin deməli prosesin müxtəlif nöqtələrində eyni ölçmə nəticələri əsasında müqayisə olunur və birbaşa hər məntəqədəki hesablanan xətalara əsasən növbəti mərhələdə olan xətalar birinci mərhələdə olan məntəqədə olan ölçmə xətalarına müqayisə olunur və o məntəqədə olan ölçmə xətalarının təhlili əsasında prosesdə baş verən yəni rejimin pozulması onlayn rejimdə müəyyən olunur. Və bu intellektual ölçmə sistemi sensorların yerləşdirilməsini, sensorların seçilməsini və həmin onlayn rejimdə istehsal prosesində bilavasitə keyfiyyət baxımından rejimdə baş verən dəyişiklikləri müəyyən eləməsinə imkan yaradır. Burada struktur sxem yəni və alqoritm təqdim olunmayıbdır. Ancaq burada əsas məsələ deməli
həmin produktun və yaxud da ki, məhsulun keyfiyyət baxımından analiz olunması üçün müxtəlif deməli verilənlər, böyük verilənlər bazasının yaradılmasının xüsusi əhəmiyyət daşıması təqdim olunur ki, burada həmin o verilənlər bazası əlamətlərinə görə, təsir edici faktorlara görə hər ölçmə məntəqəsində analiz olunur və onlar əsasında müqayisəli təhlil olunur. Və müqayisəli təhlil əsasında seçim olunur. Və bu seçim sadəcə həmi yerinə yetirilə bilir rəqəmsal, yəni emal məsələsi əsasında, həm də deməli fiziolojik, yəni qeyri-səli məntiq əsasındakı, yəni burada metod seçimi, üstünlüyü və həmi məntəqədə problemin və xətanın olub-olmamasının və olubsa da, varsa da hansı səviyyədə olmasının qiymətləndirilməsi baxımından burada belə bir məsələ həll olunur. Ona görə də deməli seçim üçün burada göstərilib, Elvin müəllim növbəti slayda qeyd edeyim. Deməli burada seçim üçün məsələn göstərdə 3 parametr, 5 parametr və məsələn xətanın qiymətləndirilməsi tutaq ki göstərilib 3 məntəqə üçün. Ancaq bu cəm yekun nəticə üçün 3 məntəqənin yox, bütün istehsal prosesinin hər bir ölçmə sistemi üçün, məntəqəsi üçün və bu keçid qiymətləndirilə bilər. Deməli, burada əsas məqsəd nədir? Hər bir məntəqədəki, əgər xəta varsa, o xətaların bir-birinə bərabər olması, hətta həmin xəta, yəni ölçmə nəticəsinin xətasız olması demək deyil. Yəni, o deməkdir ki, ola bilər ki, eyni rejimdə, sensorlarda və yaxud da ölçmə prosesində baş verən xətalar hər bir məntəqədə bir-birini təkrarlayır və biz onu görürük xətasız rejimdəki kimi. Ancaq, yəni əgər biz bax, belə bir yanaşma ilə xətanı qiymətləndirirsək hər məntəqə üçün və dün alınan nəticələri ümumi bir deməli, analiz edib və ümumi verilənlər bazası əsasında müqayisə eləsək, onda yekun nəticə göstərir ki, rejimdə ümumi prosesdə xəta var və o xətanın hansı addımlarla keyfiyyətə təsir elədiyini də seçim mərhələsində qeyd eləmək olur. Və bu baxımdan avtomatik idarəetmə sisteminin sensorların seçimi və sensorların rejimdə parametrlərin təsir edici faktorlara əsasən parametrlərinin dəyişməsi, seçilməsi, idarə olunması bilavasitə həmin prosesin özünün prosesin xarakterist parametrlərinin rejimə uyğun norma hədlərində saxlanılması və xətaların belə deyək ki, az olmasına gətirib çıxarır. Yəni, nəticə itibarilə sistemin əldə olunan nəticələr bunlardır. Növbəti slaytlara ver, zəhmət olmasa. Burada, deməli, baş verə biləcək prosesləri müxtəlif qanuna uyğunluqlar əsasında baş verə biləcək prosesləri Ibsen-S alqoritmi əsasında problemlərin mümkünlüyü və baş verə biləcək nəticə araşdırılır. Bunlar deməli databazada, yəni hər bir məntəqə üçün və ümumi sistem üçün, proses üçün yadda saxlanılır. Ancaq nəticə itibarilə sistemin qərar vermək üçün tək bir məntəqə üçün yox, ümumi proses analiz olunur və ümumi prosesdə əldə olunan nəticəyə uyğun hər bir məntəqə üçün idarə etmə yəni, qərarı verilir. Yəni, əsas, yəni demək istədiyim nədir? Burada əsas məsələ nədir? Elə bil ki, əgər biz hər ölçmə məntəqəsində sensorlardan və yaxud da cihaz avadanlıqdan qəbul elədiyimiz informasiya əsasında ölçmələrə görə biz oradakı rejimin pozulmasını müəyyən eləyə bilmirik. Çünki digər məntəqədəkinlə same, yəni eyni xətanı göstərir. Ancaq bu deməkdir ki, deməli, hər iki ölçmə məntəqəsində buraxılan xətalar eynidir və nəticə itibarilə alınan məhsulun keyfiyyəti, bax bu rejimin pozuntusuna görə nəticə artıq, deməli, prosesin məhsulun keyfiyyətini artıq, deməli, defektli məhsul və yaxud da ki, tam maldırsa, tərkibi dəyişmiş, yəni məhsul alınmasına gətirib çıxarır. Ancaq təklif olunan sistem baxımından ümumi analiz olunması və ondan sonra hər bir məntəqənin idarə olunması dedikdə isə ümumi analiz olunmuş nəticə hər bir məntəqənin nəticəsindən
müqayisə olunur və ümumi nəticədə nə qədər hər məntəqədə təsiri ölçmə məntəqədəsindəki sensorların gətirdiyi xəta norma həddlərindən kənarlaşdığı müəyyən olunandan sonra prosesin kənarlaşması görünür və norma həddində olan proseslə mövcud sistemin prosesi deməli müqayisə olunduğuna görə bax bu yekun addım həll idarə etmə imkan verir ki baş verən kənarlaşmalara uyğun intellektual sistem özü özünü sazlasın və bu qanuna uyğunluğa uyğun və hər bir dəyişiklikləri baş verə biləcək xətaları həmin o big data-də, yəni ki, məntəqələr üzrə və sistem üzrə həmin verilənləri yadda saxlasın. Və növbəti qərarlarda bu pozuntular databazada deməli mövcud yəni variable-lar kimi nəzərdə tutulur və o proseslərin pozuntusunda analizində o variantlar da yoxlanılır. Yəni elə bil hər addım növbəti addım üçün həm nəticədir, həm də növbəti addım üçün yəni yoxlanılan bir variant kimi qəbul olunur. Və bu baxımdan da istehsal prosesində bilavasitə onlayn rejimdə istehsal prosesini əldə olunan məlumatın keyfiyyətinin artırılması üçün ölçmə nəzarət məntəqələrində deməli və idarə etmə sistemində intellektual yanaşma və idarə etmə sistemi həm real deməli hesaba verilənlər həm də məntiqi qərar qəbul etmə əsasında intellektual və operativ intellektual idarə etmə sistemində və adaptiv həmin o prosesə uyğun struktur və alqoritmik həlli seçməyə imkan verir. Bu baxımdan deməli sistemin önəmliyi və əldə olunan nəticələr budur və bu nəticələrin əgər istehsal prosesində müxtəlif rejimlərə uyğun kənar təsir edici faktorları da nəzərə alınmaqla təkcə xarakteristik, məsələn, ölçmə rejimlərə uyğun texniki xarakteristikaları yox, həm də kənar və daxili faktorların parametrlərini nəzərə almaqla bu sistemin yerinə yetirilməsi nəticə itibarilə həm də xətaların daha səlis, yəni korreksiya olunmasına da, nəticələrin daha yaxşı əldə olunmasına imkan verir. Təşəkkürlər. Yəni suallarınız varsa cavablandıraq. Buyurun. Səməd, burada yəni bir alqoritm, bax bu nəticələri müqayisəli təhlil edən alqoritm təklif olunub. Yəni həm struktur, həm funksional model təklif olunub və bu baxımdan da, yəni bunun MATLAB rejimində deməli simulyasiyasına baxılıb və həll alqoritmi deyilən nəticələrin doğrudan da əhəmiyyətli olduğunu təqdim edir. Suallar var? Elvin müəllim, var mı kimsə başqa? Elvin müəllim. Lale xanım yoxdur. Lale xanım yoxdur. Başqa yoxdur. Baxıram, siyahıda heç kim yoxdur. Da, uşaq hamı verib, təhvil verib. Aha, prezentasiyanı görüşdürünüz. Hə, var. Hə, onda orada SMS-ə baxın, chatda yazılıb ki, hazırdır prezentasiya. Siz bir dənə baxın, bunu götürün. Elvin müəllim. Elvin müəllim. Samirə xanım. Elvin müəllim. Aha. Kim var? Baxdınız siz, kim var burada? Növbəti var mı kimsə? Prezentasiyası hazır olan var mı? Yalçın Albayraq, hazır mısınız? Ha, hocam, hazırım hocam, sunabilirim istərsiniz. Bəli, buyurun. Əlbəttə. Tamam. Sağ olun hocam. Buyurun. Ekran paylaşımım geldi mi hocam? Bəli, buyurun.
Ekranım görünüyor galiba. Görünüyor. Buyurun. Tamam hocam. Ben de o zaman Türkiye Türkçesiyle devam edeyim. Sizin buyurun. Diyorum. Problem değil. Evet. Evet, sağ olun hocam. Teşekkür ederim. Ben Akdeniz Üniversitesi'nden Yalçın Albayrak. Öğrenci Mustafa ile yaptığımız çalışmayı size sunmak istiyorum hocam. LoRa Basic Tracking System for Elderly. Yani yaşlılar için işte bir tracking sistemi tasarladık. Sunumda biraz yaşlılık nedir, yaşlanma nedir, gelecekteki yaşlanma biraz profilinden bahsetmeye çalışacağım. Ve burada geliştirdiğimiz sistemden biraz bahsedeceğim. Sonra da sonuç olarak bitirmeye çalışacağım. Şimdi hocam, gelecekteki popülasyonumuz hızlı bir şekilde yaşlanıyor. Yaşlanma büyük bir problem oluyor. Avrupa'da bildiğiniz üzere bu büyük bir problem olmaya başladı. 2020 yılında aşağı yukarı 1.4 milyar yaşlı insan var ama 2050 yılına kadar bunun 2.1 milyar olacağını Dünya Sağlık Örgütü bunu öngörüyor. Ve hızlı bir şekilde yaşlanan bir nüfusumuz var. Tabii bu nüfusla birlikte, yaşlanan nüfusla birlikte başka problemler ortaya getiriyor. Yani yaşlılarımız artık modern dünyada tek başına yaşamak zorunda kalıyorlar. Ya da bir yaşlı bakım evinde kalmak zorunda kalıyorlar. Ve bununla birlikte tabii yaşlılıkla birlikte demans ve Alzheimer hastalıkları da tabii yaygın olarak onlarda görüldüğü için bu sefer kendileri de işlerini sokağa çıktıkları zaman tekrar eve dönememe gibi ya da işte yaşlı bakım evlerinde tekrar dönememe gibi problemlerle karşılaşıyorlar. Ve bu problemler de tabii ki modern teknolojilerle çözebiliyoruz. Akıllı saatlerimiz var, işte telefonlarımız var, akıllı bilekliklerimiz var. Ama burada da yaşlılarda tabii teknolojik okur yazarlık oranı tabii zamanla düşüyor, algı düşüyor. O cihazları kullanma kapasiteleri düşüyor. Burada da böyle bir sıkıntı oluyor. Onun için yaşlıların demans ve Alzheimer hastalıkları, hani bildiğiniz üzere bir nörolojik bir hastalık. Bu hastalık hafıza problemine yol açabiliyor. Konuşma problemlerine yol açabiliyor ve bazı düşünsel problemleri de beraberine getiriyor. Ve bu yaşlıların da işte dışarı çıkıp serbestçe gezmesini, tekrar evi bulmasını, tekrar hatırlamasını zorluk getiriyor. Bu problemi ele alarak buraya biz gelecekte nasıl bir çözüm uyarlayabiliriz diye onun için bir çözüm önerisi önerdik. Burada LoRa tabanlı bir sistem önerdik hocam. Burada bir aksesuar geliştirmeye çalıştık. Bu işte bir daha sonraki çalışmalarda belki daha küçük hale getirebilir bir kolye şeklinde olabilir. Ama bir prototip çalışması için bu halde yaptık. Burada bir aksesuarımız var. Bu gateway üzerinden işte konum bilgisini alarak yaşlının ve bu gateway üzerinden de bir internet access point üzerinden real time veri tabanı Firebase Google'un kullandık ve burada da bir kullanıcı arayüzü tasarladık. Bu kullanıcı arayüzü kimin için tasarlandı? Yaşlının track etmek isteyen oğlu olabilir, akrabası olabilir. Güvenli bir alanda hareket ettiğini anlamak için buradan uyarı sistemleri buna getirmeye çalıştık. Evet, burada dediğimiz gibi sistemimiz üç kısımdan oluşuyor aslında. Donanım tasarımından ve yazılım tasarım kısmından meydana gelmiştir. LoRa'yı niye seçtik? LoRa çünkü uzun menzilli bir bize şey sunuyor. Haberleşme imkanı sunuyor. Uzun batarya süresi imkanı sunuyor. Ucuz bir teknoloji ve roaming imkanı bize veriyor. Kısaca şimdi geleceğin teknolojisine, geleceğin şehirlerine baktığımız zaman her şey işte akıllı hale geliyor. Akıllı şehirler, akıllı kampüsler, akıllı evler dediğimiz zaman bunlar bir şekilde geleceğin teknolojisine entegre edilir olması gerekiyor. Burada gördüğümüz gibi bizim notlarımız var. Bu notlar üzerinden, gateway üzerinden GPS bilgilerini alarak bir wireless server üzerinden bunları atabiliriz. Bir uygulama üzerinden takip edebiliriz. Onun için biz LoRa üzerinden denemeye çalıştık. Bizim tasarladığımız cihaz aksesuar ilk etapta büyük gözüküyor tabii ama bir sonraki çalışmada bu küçültülebilir. Burada gördüğünüz gibi işte GPS bizim için önemli çünkü konum bilgisini almak istiyoruz biz burada. LoRa'ları kullandık. Bu anten ilk biz kendimiz aldık çünkü LoRa'nın kendi içerisine gelen anten yeterli değildi. Menzili artırmak için kazancı 2 dB olan anteni tasarladık. Bir tane de powerbank ile bunu desteklemiş olduk. Bu şekilde veriyi buradan ne yapıyor? LoRa
gateway'imizi. Burada da bizim bir gateway, kampüsümüzden bir görüntümüz bu. Buraya tepeye koyduk, mühendis fakültesinin oraya, gateway olarak. Ve kampüs üzerinden biz track etmeye çalıştık. Ve bu gateway'de de burada gördüğünüz gibi anten yine değişti. Çünkü range'ini artırabilmemiz için burada 9 dB kazancı olan bir anten seçtik. Ve bu şekilde burada NodeMCU'yu kullandık. NodeMCU'muzun bize sağladığı avantaj, hem üzerinde wireless var, hem üzerinde Bluetooth var. Ve okulun içinde zaten wireless access point'lar olduğu için direkt oraya bağlanabiliyor. Ve bu bize neyi sağlamış oluyor? GSM operatöründen kurtarmış oluyor. Ve kendi kampüs içimizde böyle kendimize ait bir ağ oluşturabildik. Ve bu ağ üzerinden, kampüs üzerinden işte eğer gelecekte işte yaşlılar için de böyle bakım evleri, kampüsleri olduğu zaman onları buradan track etme şansını yakalayabildik. Mobil tarafına geldiğimiz zaman biz Android tabanlı bir mobil işletim sistemi kurduk. Burada işte bir oğlu tarafından, bir ebeveyn tarafından takip edilecekse eğer yaşlılar ve buradan ya da bu herhangi bir bakım evi tarafından da olabilir, hiç önemli değil. Burada bir login işlemi yapıp cihazı birbirinize eşleşmesini gerekiyor. Eşleştikten sonra burada tabii ne yapabiliyorsunuz? Siz range'ini belirleyebiliyorsunuz. Sizin işte baz istasyonunuz burası da, merkeziniz burası da, evi burayı tanımladıysanız eğer siz diyebiliyorsunuz, buraya bir marker koyarak diyorsunuz ki bu alan içerisinde benim takip etmek isteyeceğim yaşlı bu alan içerisinde güvenli olarak gezebilir. Eğer bu alana çıkacaksa o zaman bana haber ver ki ben artık şey yapayım. Mesela burada gördüğünüz gibi kırmızı olarak işaretlenmiş. Normalde burada sarı renklerimiz var. Sarı ve mavi ve kırmızıyı kullandık biz burada. Eğer kırmızı renkte geldiyse size bir bildirim geliyor. Firebase üzerinden. İşte diyor ki sizin takip etmediğiniz ebeveyniniz alanı tanımadığınız alanın dışına çıkmıştır diyor ve size bu uyarı mesajını gönderiyor. Ve bu şekilde siz de an ve an onu takip edebiliyorsunuz. Çünkü bunu niye yaptık? Biz tabii bir tane LoRa gate şeyi kuramadığımız, bir tanesinin üzerinden denediğimiz için çekim alanından çıkmaya başladığı an bize haber vermesini istedik. Ama geleceğin tabii ki akıllı şeyler konseptinde her tarafta LoRa gateway'lerimiz olduğu için o problem olmayacaktır. Biz sadece bir demo amaçlı içerik bunu denedik. Konum bilgisine baktık. Yani burada kapsam alanımız nedir? Bizim mühendislik fakültesine burasıydı. Ve biz 2 kilometre bu alana gittiğimizde hala çekim alanı yani burada kapsam alanın içinde gördük. Farklı mesafelere gittiğimiz zaman da yine 1.35 kilometre, 2 kilometre alanında alan içinde kapsadığını gördük bu teknolojinin. Ve tabii burada daha fazla access point'lar koyarak bunu daha da genişletebilirsiniz. Bu bize ne sağladı? Tabii ki ucuz bir çözüm sağladı. GSM operatörleri kendi ağımızı kurmamız, kendi ekosistemimizi kurmamız, teknolojik ekosistemimizi kurmamızı sağladı. Çünkü öteki türlü GSM operatörüne bağlanmanız gerekir. İşte verileri başkasının belki server'ında tutmanız gerekiyor. Geleceğin akıllı şehir konseptinde uygun bir altyapı oluşturmuş olduk. Ve hiçbir bir teknolojisi bilgisi olmadan da işte bir kolyedir işte ne bileyim bir şey aksesuar tasarlayarak takip etmeyeceğiniz kişiye bunu entegre edebilirsiniz. Evet. Pardon. Teşekkür ederim. Dinlediğiniz için sorunuz varsa alabilirim. Teşekkürler. Doğrudan bu son dövrde yani çok aktüel bir problem hem de çok ülkelerden de buna uygun bir yapılar var. Yani Azerbaycan'da da bunu bizim biomedical seminarda ki öten defa elədim Sərnəxa. Yani böyle bir layihəni Elmar Məlimgil Fransa'dan təqdim eləmişlər xəstələr üçün. Yani hasta deməli öldürülədən, yani yaşlı insanların durumunu qiymətləndirmək üçün və belə bir 3D, 4D, 5D, 5D deməli grafik həm də yəni modulyasiya education demişlər. Bax bunun deməli üstünlük baxıram. Yəni bunlar var. İndi belə bir sistemlərin istifadəsi artıq nəzərdə tutulur. Özə bilirsiniz son dövrlərdə akıllı ev sonra akıllı village ya şəhər vəsair olsun. Yəni bunlar çox önəmli bir şeylər. Sadəcə sizin mən burada məsələn təklif elədiyiniz ki var ha. Məsələn bu sistemin özəlliyi nə?
Yəni məsələn sensor baxımından yoxsa məsələn kontrol baxımından yəni özəlliyi nə? Hocam bunun özelliği şöyle, biz bunu bir köyde denemek istedik mesela. Bir yaşlı köyü vardı şeyde. Orada gerçekten demans ve Alzheimer hastaları çok fazlaydı. Şimdi biz o köyde mesela GSM operatörü çok böyle şey çekmiyor, yani çok zayıf çekiyor. O zaman ne yapabilirsiniz? Bunları hemen gidip orada kendi ağınızı hızlıca kurabilirsiniz ve ve oradaki insanları işte kontrol edebilirsiniz, takip edebilirsiniz yani. Yani internetin olmadığı bir yerde, yani internetin olmadığı veya da ki tez tez kesildiği, hatta olmadığı bir yerde de yani bu sistemleri kurup onları evet. Nezaret ediyorlar. Belki mesela o insanların özü, mesela özü için mesela müəyyən bir psikoloji problemi olan insanlar var ki, mesela panik yapar. Eğer özü o da evi tapmasa, bir müəyyən bir yeri tapmasa panik olur. Yani bak bu bakımdan sensör kiminden nezarda tutursunuz burada ve hansı kilometrelerde yani hansı mesafelerde bu daha yaxşı özünü gösterir? Bunu analiz elədiniz mi? Hocam işte şurada hani göstermiştim galiba. Kilometre. Evet bu mesela kampüs. 2 kilometre. Efendim hocam? Neden 2 kilometre? Ha hocam bu çünkü şeyin bizim antenlerimizin şeysi bu kadar, range'i bu kadar. Bu antenleri biz dışarıdan özel aldık ki range'i artırabilelim diye o kadar yani. Biraz antenleri güçlendirirseniz bu mesafeyi biraz daha arttırabilirsiniz. Ama bizde bir tane şey vardı, gateway vardı. Bu gateway'lerin sayısını da arttırırsanız, mesela 1'de 4 tane koyarsanız o zaman ne olur? Range daha genişler. Aha, yani ki bunun çok güçlü olmasına o kadar lüzum yok ki. Yani bunları eğer müxtəlif yerlerde ardıcıl olarak paylaşsanız, yani bir sahədən digər sahəyə keçsə onu izləyərlər zaten. Ama yani şu kırmızı nokta var ya hocam, mesela bu kırmızı noktada hani baz istasyonu gibi düşünelim GSM'in. Bundan birkaç tane daha koyarsanız o zaman bu alanlardan birkaç tane daha oluşturabilirsiniz. O zaman hangisinden geçerseniz track edebilirsiniz. Sıkıntı yok. Bu bir prototip olduğu için. Ben ona göre yani bir sistemin güçlü bir sisteme yok. Yani paylanmış alana göre yani bunların yerleştirilmesi kifayet eder size. Yani çok sağ olun, çok teşekkürler. Başka sual olan var mı? Uğurlar. Sağ olun hocam, çok teşekkürler. Deməli, növbəti bir nəfər də var bizdə. Batuhan. Buyurun. Merhaba hocam. Merhaba. Merhaba, hemen ben slide açayım. Paylaşın. Buyurun. Tamam. Sesim ve görüntüm gelebiliyor mu hocam? Bəli, bəli. Əla. Tamam mıdır? Bəli, bəli. Tamam. Tamamdır. Bizim projemiz hocam otobüs duraklarındaki yoğunluk tespitini yapmak derin öğrenme yöntemiyle. Projemiz TÜBİTAK 2209'dan destek almıştır. İlk olarak ben size sorunu aktarayım. Öncelikle sorun nedir sorusunu sormak lazım. Günümüzde şehir merkezinde barındırdıkları iş imkanları ve sahip oldukları sosyal olanaklar sebebiyle herkesin insanın yaşamak istediği veya yaşamak zorunda kaldığı yerleşim alanları haline gelmiştir. Bu sebeple şehirlerde yaşayan insan sayısı sürekli olarak artış göstermektedir. Şehirlerde yaşayan insan sayısının artmasıyla birlikte şehir içi ulaşımda yoğunluk yaşanması kaçınılmaz hale gelmiştir. Günümüzde yapılan şehir içi otobüs seferlerine bakıldığında belli saatlerde belirli otobüslerin hareket ettikleri ve belirlenen hatlarda ilerledikleri görülmektedir. Fakat bazı duraklarda gün içerisinde çeşitli sebeplerle yoğunluklar oluşabilmektedir. Bu gibi durumlar tespit edilmediğinde ek gibi seferler uygulanması sağlıksız şekilde yapılmaktadır. Bu da yolcuların durakta çok fazla uzun sürede beklemelerine yol açmaktadır. Bu noktada duraklarda bulunan yolcu yoğunluğunun anlık olarak tespit edilmesi ve izlenmesi ihtiyacı doğmaktadır. Eğer duraklarda bulunan yolcu sayıları anlık olarak tespit edilir ve ihtiyaç halinde otobüsler yönlendirilirse çok güzel sonuçlar alabiliriz. Ayrıca trafikte dolaşan otobüs sayısının optimize edilerek azaltılması hem trafik yoğunluğunu azaltacak hem de yakıt tüketiminde oldukça faydası olacaktır. Akıllı şehirler için bu tarz uygulamaların geliştirilmemesi imkansızdır. Biz bu sorun için ne yaptık hocam?
gözlemlediğimiz sonuçlar için yaptıklarımız. Araştırmamızda topluluk tespiti için kullanılan veri setlerini araştırdık ve bu veri setleri arasından en uygun olanını Shanghai Tech Part A ve Part B veri setlerini bulduk. Bizim veri setimiz için, bizim projemiz için benzer görü sistemlerindeki en büyük farklı yolcuların derin öğrenme temelli model ile tespit edilmesidir. Birçok modelin araştırma sonuçlarına bakarak belirli modelleri test etmek için seçtik. Belli makine öğrenmesi yöntemlerini seçtik burada. Eğitimlerimizi tamamlamamızın ardından doğruluk oranlarını inceleyerek en uygun modeli, yani bizim seçtiğimiz arasından Faster RCNN modelini seçtik. Bu bize en güzel sonuçları verdi. Şimdi data setlerimize baktığımızda tabloda gördüğünüz data setleri kullanılmıştı önceden bizim projelerimizde örnek olarak. Biz burada Shanghai Tech Part A ve Part B'yi neden seçtik? İçerisinde Part B'nin içerisinde 1198 veri bulunmaktadır. Part A'nın içerisinde minimum 33, maksimum ise 3139 kişi bulunmaktadır. Ortalama ise 500'e yakın bir kişi sayısına denk gelmektedir. A'da toplam 24.241.677 kişi bulunmaktadır. B veri setinde ise minimum 9, maksimum ise 578 kişi bulunmakta. Ortalama ise 123 kişiye falan denk gelmektedir. Biz bu yüzden bu veri setini tercih ettik. İnsan yolunu daha rahat anlamamız için. İleride de zaten göreceksiniz örneklerimizden. Model seçimi için bu çalışmaları kullanılan nesne tespiti modelleri ve bu modeller için kullanılan omurga ağları tabloda gösterilmiştir. Buna göre Yola V3, Sparese RCNN, Faster RCNN ve Yola F mimarileri kullanılmıştır. Bu mimarilerin kullanıldığı omurga ağlar ile 100 ve 200 epoch iterasyon ile eğitilmiştir. Batch size parametresini 8, 4 ve 2 olarak ayarladık hocam. SGD ve Adam Optimizer'ı tercih ettik ve diğer parametreleri ayarladık. Okulumuzda bulunan, bilgisayar mühendisliği bölümünde bulunan Nvidia Quadro RTX 5000 GPU ekran kartı ve 16 GB RAM'li bir bilgisayarımız var. Eğitimlerimizi bunun üzerinde gerçekleştirdik. En iyi modelimize ait sonuçları ekranda görebilirsiniz. Faster RCNN modelimizdir hocam. Burada dikkat etmemiz gereken şey doğruluk oranı, accuracy oranı olması gerekiyor. Bu şekilde. Diğer modellerimizde Yola V3 modelimize baktığımızda bizim için çok kötü sonuçlar vermiştir. Modeli kullanmamız imkansızdır. Sparese RCNN modeli ise istenen değerlere yaklaşsa da istediğimiz sonuçlara vermemektedir. Yola F modeli güzel sonuçlar vermiştir. İkinci model olarak test etmek için kenarda tuttuğumuz bir modeldir. Ardından da autoencoder modelimiz vardır. Bu modelin sonucu bizim için güzel ama fazla kullanım alanı olmadığı için bu modeli şu an biz kullanmayı tercih etmedik. Okulumuzda geliştirdiğimiz QT 5 tamamlı arayüz yazılımıyla seçimler yapıp görüntüyü analiz edebildik. Anlık olarak aldığı verileri işleyip bizlere gösteren bir yazılım yaptık hocam. Sol tarafta anlık görüntü, sağ tarafta ise yoğunluk tespitinin yapmış olduğu görüntüler vardır. Görebilirsiniz ekranda da. Eğitilmiş modelin dosyasını rahatlıkla seçip anında ekranda görebiliyoruz. Testlerin sonucunda yazılımdaki sonuç şu şekildedir hocam. Sol tarafta normal görseli görebilirsiniz. Sağ tarafta da yoğunluk alanını seçtiği yeri görebilirsiniz. Yani burada yoğunluk tespiti yapılabilir. Ardından autoencoder modelimize baktığımızda bu modelde kullandığımız yöntemler şu şekildedir. Bu hazır bir tane modelin içerisinde bulunan her kafayı işaret eden bir tane modelimiz vardır. Bunda yoğunluk haritaları oluşturmaya çalışıyoruz. Şurada görebileceğiniz yoğunluk haritalarını oluşturabiliyoruz bu şekilde. Bu yoğunluk haritalarını oluşturarak şunu yapabiliyoruz hocam. Makine öğrenimine fotoğrafı gösteriyoruz. Ardından şuradaki yoğunluk haritalarını gösterip bu yoğunlukta buradaki insanlar var. Bu tarafta da burada yoğunluk var. Sen bunları algıla diyoruz. Ardından bize bir sonuç ver diyoruz. Bu autoencoder oluyor. O modeli seçtiğimizde bize sonuçları verdiğinde şu şekilde sonuçlar veriyor. Orijinal sonuçlar ve tahmin sonuçlarını sol tarafta falan görebilirsiniz hocam. Bu şekilde bize yoğunluk haritalarını veriyor. Ardından tahminimizi yaptığımızda bu şekilde ekranı görüyoruz. Tahminimizi yaptığımızda gördüğünüz tahmin kısımları hiçbir şekilde makinenin daha önceden görmediği kısımlardır. Direkt resmi verdiğimizde bize tahmin sonuçlarını çıkartır. Bu sayede yoğunluk tespitini yapabiliriz. Ama dediğim gibi bu model çok fazla literatürde kullanılmıyor. O yüzden biz Faster RCNN modelini test ettik. Bu şekilde hocam. Sorunuz varsa alabilirim.
Teşekkürler. Burada hocam mesela hansı set görüntüsü, yani ki face araştırma deyibən, hansı mesafeden aparmaq lazımdır ölçmeleri ki ayırt etmək mümkün olsun? Hocam çok güzel bir soru sordunuz. Şurada dataset kısmına geldiğimizde Şangay'taki seçmemizin sebebi de oydu zaten. Hepsi aynı uzaklıklardan, neredeyse aynı uzaklıklardan çekilmiş görüntülerdi. Eğitimi hangi uzaklıktan sokarsak bize o sonuçları verir. Mesela biz bir durağa koyacağımız kamerayı atıyorum 4 metre yukarı tutacaksak, bütün görüntüleri oradan alırsak, o şekilde eğitime sokarsak, bu şekilde bize daha doğru sonuçlar verir. Yani eğitime sokacağımız görüntüleri koyacağımız yerden alsak daha güzel sonuçlar verir tabii. Biz o şekilde bu yüzden Şangay'taki seçtik. Aha. Mesela burada imkan var mı ki mesela elə bil o bulantılı olan şəkillər varsa veya da ki görüntü varsa onu korrekt eləyib daha dəqiq şəkil formasında emal eləyib, yani ondan sonra onu araşdırma, yoxsa elə ancaq bir okunmayan görsellik kalitesi kötü olan görüntüleri zaten hiçbir şekilde eğitime sokmuyoruz. Eğitime sokmadığımız için zaten onları almıyoruz. Onda sıkıntı yani yok. Neye göre deyirəm? Bəzi məsələn yerlər var ki, tutaq ki, bax indi bu yaxınlarda özünüz də bildiniz ki, Koreyadaydı da, deyəsən bayram nümayişində hardasa belə çox sıkıntı yaşandı, güzəlliyə yaxında insan tələfatından nəticələndi. Yani bunu əvvəlcədən bax belə bir sıkıntıların artıq artmasının tendensiyasını görüb, yani artım enerji baxımından, bu qiymətləndirmə baxımından görür, onun sonuçlarını həll eləmək vaxtında qərarlar verib, onu araşdırmaq və azaltmaq imkanı. Yəni o, bəli? Yox, proqnozlaşdırılır. Bir var ki, məsələn, şəkil var, çəkilib, sonra onu analiz eləmək. Bir də var ki, məsələn, o küçənin, o meydanın, o hissənin götürə biləcəyi insan alanının intensivliyi, yəni ki, maksimum götürə biləcəyi və baş verə biləcək problemlərin yönətmək imkanları. Bax, bu baxımdan da, yəni, belə bir şeylər var mı bu analizlər üçün? Yoxsa sadəcə olan mövcud şəkillər üzərinə, yəni ki, analizləri yapıb, yəni nəticələri demək olar ki, nə qədər orada adam var idi. Artıq olub keçmiş. Hocam çok güzel bir yere tekrardan değindiniz. Literatür araştırması yaptığımızda bu alanın güvenlik içinde kullanıldığı falan, onu da araştırdım, onu da okudum. Daha önce ölüm olayı falan cidden çok kötü bir olay. Ama bunun daha çok güvenlik alanı da olabilir. Mesela insanlar toplanıp bir yere saldırmak da isteyebilir. Yani ölümden... Saldırmak başka. Yok. Yani güvenlik alanı için zaten bunlar kullanılıyor. Dronlarla görüntü çekimi yapılıp o alanda aşırı bir şekilde yoğunlaşma olduğunda bunu tespit edilip, yani normalde olmaması gereken çok fazla bir yoğunlaşma olduğunda bunun tespiti yapılıp iletilmesi tarzı daha önceden çalışmalar yapılmış. Onun için de kullanılabilir hocam. Evet, doğru. Yani olanın kaldırabileceği insan sayısı bellidir. Ondan daha fazlası olduğunda burada bir gariplik vardır, bir anomali vardır. Bunun hemen bir güçlerine yapılır. Bu tarz bir araştırma var. Bu alanda da kullanılabilir hocam bu çalışma. Bir de mesela sizin bu araştırmalarda mesela uzaktan termosensörlerle, yani oradaki enerji artımını nezaret kimi böyle bir şey var mı? Yoksa böyle bir şey düşünülmedi? Hocam enerji artırımı için bizim bir kaynağımız yoktu. Biz sadece kameralarla görüntü almaya yaptık. Onun aydındır, aydındır. Oldu. Teşekkürler. Çok maraklı hocam. Bir informasiyadır. Teşekkürler. Teşekkürler hocam. Eyvallah. Bu universitetin araştırmasıdır. Növbəti kimsə var mı? Lale Məmə, Elvin Məlim indi dərslədir, bir də onun akkauntuna edirik. Ruslan Məlim indi edir, tez təqdimatı işləyib edir. Buyurun, zəhmət olun. Buyurun. İnşallah. Çok maraqlı bir mövzu. Bu
hətta bu informasiyanı dediyim kimi, əgər termosensorlar üzərinə də bunu yapsaq, əgər termosensorlar üzərinə. Çünki orada o yerdəki insan, hətta məsələn deyir ki, insanlar yığılıb bir yerdə nəsə bir problem yaratmağa çalışır, o yerdə enerji artımı olur. Yəni ki, sakit alanda gəzən insanların enerji baxımından... Valiməmə ekranda görsənir təqdimat. Bəli, bəli. Ancaq o yerdəki farklı aqressiya var. Yəni, orada enerji baxımından toplum görünür və enerji baxımından. İdarə etmədə orada olan, onu, əvvəlcədən onun yönəltilməsi deyibən, təkcə insanların orada çeşidlənməsi yox, həm də bu baxımdan qərarların alınması da. Farklı qərarların alınması da, yəni bu baxımdan. Sizin də yükləmər ehtimalı qalsın burada. Çox, bu məsələ... Məlim əmə, biz başlayaq. Buyurun, buyurun. Buyurun. Kamerada. Buyurun. Salam aleyküm. Hamınızı salamlayıram. Mənim adım Ruslan Dadaşovdur. Mən Adamsının elektronika avtomatik kafedrasının müəllimiyəm. Buyurun Ruslan. Təklif elədiyimiz deməli, mövzu yüksək çox mərtəbəli binalarda deməli, aspirator xəbərdarlıq sistemlərinin deməli, yanım təhlükəsizlik sistemlərində istifadəsi perspektivlərinə əlaqədir. Və bildiyimiz kimi deməli, hazırda şəhər salmada memarlıqda deməli, şəhərlərdə ən çox istifadə olunan binalar deməli, yüksək mərtəbəli binalardır. Və deməli, bu binaların da deməli, vüsət tapmasının da əsas səbəbi ondan ibarətdir ki, urbanizasiya səviyyəsinin artması nəticəsində şəhər əhalisi sayı çoxalır və deməli, burada yerlərin, yer məhdud olduğu üçün, yerlərin qiyməti baha olduğu üçün deməli, yüksək mərtəbəli binalar istifadə edilməsi daha məsləhətli hesab olunur. Bunun nəticəsində deməli, həmin binaları deməli, konstruksiyasına yerinə yetirən adamlar aydın məsələdir ki, onları əgər sifarişlər təklif eləyəndə aydın məsələdir ki, orada bir çox sistemlərin istifadəsi nəticəsində istifadə etməklə orada onlara ki, yaxşı servis təklif eləyirlər. Lakin bu servisləri eləyən zaman deməli, burada elektrik sərfiyyatının artması nəticəsində burada həmin binalarda deməli, yanğın risklərinin artması burada artıq yanğınlara səbəb olur və bu yanğın səbəbindən deməli, bu binaların qorunması artıq əsas məsələlərdən birinə gəlib çıxır. Bunun üçün də deməli, adətən deməli, istifadə olunan binalarda deməli, yanğın hadisəsi baş verən zaman deməli, bu zaman əsas tələfat insanlar arasında ondan ibarət olur ki, deməli, hansı səbəblərdən ola bilər. Birinci növbədə deməli, qaz buraxması səbəbindən deməli, tələfat mümkündür. Partlayışlara gətirib çıxarda bilər. Bundan əlavə, deməli, yanğın hadisəsi baş verəndə, deməli, burada da bizdə, deməli, üstünün, deməli, insan nəfəs borularının daxil edilməsi ilə çox hallarda, deməli, bunlar da insanların tələf olmasına gətirib çıxarır. Buna görə də həmin binalarda, deməli, artıq standartlara əsasən, deməli, müəyyən tüstü qovma sistemləri istifadə olunur və tüstü qovma sistemlərində istifadə olunan deməli, conventional detektorlardan istifadə olunur ki, hazırda bizdə istifadə olunanlar adətən deməli, lift qabağı ərazilərdə istifadə olunur. Onlar deməli, bilavasitə mənzillərin içərisində deməli, onlar istifadə olunmur. Bunun nəticəsində də deməli, yanğın əgər mənzildə baş verirsə, üstü qovma sisteminin detektorları isə bilavasitə koridorlarda dayanıbsa, bu da deməli, nə baş verir? Nəticədə insanların deməli, tələf olunması labiddir. Nəyə görə? Çünki deməli, yanğın hadisəsi baş verəndən sonra bütün mənzil yaranından sonra tüstü koridor hissəyə gəlib çıxa bilər və nəticədə də deməli, belə olan halda orada quraşdırılmış konvensional detektorlar tüstü detektorla adətə istifadə olunur. Onlar işə düşə bilərlər və xəbərdar edə bilərlər. Bu zaman deməli, sistem damperləri açılır və deməli, tüstünü deməli, nə edir? Xaric eləyir. Lakin xaric eləyəndə çox vaxt deməli, xaric eləməkdən əlavə burada hava da verilmə sistemi də işə düşməlidir ki, insanlara hava verilsin. Çünki tüstünün qovulması zamanı deməli, ərazidən, əgər hava verilməzsə, onda da oksigen çatışmamaq ona yenə də insanlar tələf olur. Buna görə də əsas məsələ ona ibarət olur ki, deməli, ilk növbədə biz sizinlə nə qədər tez
hadisənin baş verilməsini ayırt edə bilsək, belə olan halda biz tez reaksiya verə bilərik və onun da qarşısını ala bilərik. Bayağı dediyim kimi gördük ki, deməli, burada mənzillərin daxilində bizdə qaz bıraxması nəticəsində deməli, müəyyən hadisələr baş verə bilər. Ondan əlavə də deməli, yanğın hadisəsi də baş verir. Ona görə də burada əsas məsələ ondan ibarət olur ki, bilavasitə mənzillərin daxili də deməli, mühafizə olunmalıdırlar yanğın sistemləri ilə və onun da nəticəsində biz sizinlə tez bir zamanda yanğın hadisəsi ya da ki, qaz bıraxma hadisəsini təyin eləyə bilək. Buna görə deməli, adətən konvensional detektorlardan istifadə edəndə onlar adətən tavanı bərkidirlər və tavana bərkidilməsi nəticəsində istər mənzillərə də əgər biz onları qoysaq ya da ki, koridor hissələrinə qoysaq, onu fərq eləmir. Burada deməli, biz sizinlə nəzərə almalıyıq ki, tüstü detektorlar qaz bıraxmasını təyin eləmirlər. Siz deyə bilərsiniz ki, biz qaz detektorlarını da istifadə edə bilərik. Tamam, onu da eləyə bilərik. Lakin deməli, əsas məsələ bizdə tüstünə əgər qorunmaq istəyiriksə, biz ilk növbədə başa düşməliyik ki, tüstünün olması, tüstü detektorların qoyulması tavanda bu bizə heç garantiya vermir ki, deməli, onlar bizdə çalışırlar. Nəyə görə? Deməli, tüstü detektorlarının işə düşməsi üçün onun daxilindəki kamera müəyyən deməli, həcmdə deməli, tüstü olmalıdır, deməli, işləsin. Və deməli, müxtəlif yanğınlar da müxtəlif olurlar və deməli, yanan maddənin növündən asılı olaraq, deməli, bəzi hallarda o yanğının baş verməsi zamanı, deməli, od əmələ gələ bilər, bəzi hallarda odsuz da, deməli, közərmə hadisəsi nəticəsində tüstü də ola bilər. Görürük ki, müxtəlif, deməli, hadisələr baş verir və bunun nəticəsində də hələ biz əgər nəzərə alsaq ki, mənzillərin daxilində də müəyyən hava axınları ola bilər. Hava axınlarının olması da onu gətirir, çıxardır ki, deməli, hava axını həmin bu tüstünü bilavasitə imkan verməyəcək ki, həmin tüstü, deməli, bizim tüstü detektorumuzun daxilinə daxil olsun kamerasına və deməli, o işləsin. Ona görə biz təklif elədiyimiz sistem... Onların təkliflərinizin zəhmət olması. Necə? Təkliflərinizin zəhmət olmasa, yəni növbə. Təklif eləyir aspirator sistemlərindən istifadə eləmək. Aspirator sistemlərindən istifadə eləyəndə biz deməli bunların hamısının qarşısını almış oluruq. Deməli, aspirator sistemlərinin quraşdırılanı mənzillərə quraşdırılır. Aspirator sistemi nədən ibarətdir ki? Deməli, bizdə müəyyən motor var. O, deməli, hava axınını sorur, deməli, müəyyən borular vasitəsilə və onları hər bir mənzildən onu gətirir bizim istifadə elədiyimiz detektorların yanı ayrıca quraşdırılmış mənzildən kənar və nəticədə, deməli, bizim qurğumuz onu, deməli, nə edir, təyin edir. Belə olan halda, əgər bizdə mənzillərdə hava axınları olsa belə, biz həmin, deməli, hadisəni, yanğın hadisəsini biz artıq baş verməsini başa düşə bilərik. Çünki bizim motor, deməli, həmin şeyi havasını sorulmaqla, deməli, onu gətirəcək. Sonra gətirəndə, deməli, istifadə edən detektorlarımız müxtəlif detektorlardan, müxtəlif üsullardan istifadə edərək onları eləyə bilərik. Adi konvensional sistemlərdən də istifadə edə bilərik. Ondan başqa bir neçə detektorun da kombinə olmuş detektorlardan da istifadə edə bilərik bu hadisələri təyin eləmək üçün. Deməli, bundan əlavə başqa bir video üsullarla da istifadə eləmək olar. Misal üçün, əgər orada bizdə spektrometrik bir qurğulardan da istifadə eləsək, deməli, gələn hava axınının əsasən, biz onunla asanlıqla, deməli, yanğın hadisəsinin baş verilməsini başa düşə bilərik. Ondan əlavə onların fraksiyaları haqqında müəyyən fikirlər söyləyə bilərik. Çünki hər bir, deməli, yanğın olanda müəyyən, deməli, qazlar əmələ gəlirlər və, deməli, əgər spektrometrik üsullardan da istifadə eləsək, biz, deməli, bilavasitə hansı qazın əmələ gəlməsinə onun miqdarı haqqında da müəyyən mülahizələr yerinə yetirə bilər. Deməli, bu sistemin də əsas müsbət cəhəti nədən ibarətdir ki, ilk növbədə bu elə də çox baha sistem deyil. Biri var ki, biz həmin bu detektorları hər bir mənzilə qoyaq. Faktiki olaraq, elə bilin ki, biz bir neçə mənzili birləşdirmək şərti ilə onları, deməli, nə edirik, analiz edirik. Və nəticədə hadisənin baş verməsini biz təyin edə bilərik. Bizim əsas, deməli, təklif elədiyimiz mexanizm də bundan ibarət. Çox sağ olun, Ruslan müəllim. Sadəcə, yəni, bax, bu siz göstərdiniz, yəni, bunu biz göstərdiniz, qurğu kimi göstərdiniz? Ancaq, məsələn, bu qurğu varmı, təklif olunub, yəni, ixtiradımı, patentdimi, bunun ya riyazi modelini mi vermişsiniz, ya, yəni, sadəcə bir, yəni, təklif deyəni, yəni, bax, bunu siz hansı
Hansı formada təklif edirsiniz? Bu məqalədə elmi yenilik, yəni kimin nə təqdim olunur? Həmin qurğunu biz artıq müəyyən hissələrini artıq düzəlmişik. Deməli, həmin qurğu, deməli, tüstü qovulma sistemi kimi biz onu qurulmuşuq. Ondan əlavə, biz onun, deməli, operatorunun, deməli, idarə etməsi üçün onu SCADA sistemində müəyyən qədər, deməli, hazırlamışıq. Onlar bizdə var. Yəni, onun simulyasiyası və yaxud da ki, proqram hissəsi, yəni müəyyən qədər məqalədə təqdim olunubdur mu, yoxsa necə? Yox, onlar məqalədə təqdim olunmayıb, amma biz bu işləri yapmış, eləmişik. Aydındır. Başqa suallarınız var? Oldu. Təşəkkürlər, Ruslan müəllim. Buyurun. Təşəkkür. Buyurun. Sağ olun. Kamran müəllim, buyurun. Bir dəqiqə müəllim. Cavidə xanım da təqdimatını hazırlayıb. Buyurun. Layibə, mən səhbəşəşmişəm. Cavidə xanım Ruslan mənim məqaləsi ilə bir yerdəmiş, bir işiymiş. İndi yoxdur yəni. Aydındır, aydındır. Yəni ki, bu bayaqki məqalə oymuş da, elə mi? Bəli, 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 bəli. Aha, indi burada Rəhim müəllimin videosunu təqdim edirsiniz. Bir dəqiqə, bir dəqiqə onu düzəltməyə çalışıram. Sonra Amalə xanım çıxış edir, yoxsa bitiririk? Amalə xanım mənə yazdı ki, prezentasiyayı göndərəcəm. Alınsa bir dəqiqə göndərsin. Çıxış eləyənlər qeyd elədiniz. Artıq Rəhim müəllim. Rəhim müəllimin səsi gəlir. Bəli, gəlir. Buyurun Rəhim müəllim. Drilling rigs are widely used in the production of oil and gas wells. The purpose of drilling rigs is to insert or remove the drilling columns and pipes into the well to keep the drilling column in place during the drilling, as well as to place the equipment needed to carry out the tow process on its own. In mining practice, the static test method of drilling rigs was previously used. The biggest disadvantage of this method is that the tower is given a test load of more than 20% of the load capacity specified in the passport. In this case, visually invisible defects may appear in the elements of the rigs to be tested during the testing process. These defects can lead to the collapse of the drilling rigs both during the testing process and during subsequent operation. Rəhim müəllim danışmır, video görüntüdür, video yazır. Biz onun hamısına qulaq asacağız. Bu Word formatında biz onun hamısına qulaq asaq. Nə olar oğlum? Neçə slayddır? Mən bilmirəm ki, video yazıdır da, müəllim danışıbdır. Neçə dəqiqəlik yazıdır? Çox uzun, məmə. 15 dəqiqədir, məmə. 15 dəqiqəni onda əsas o düsturları izah eləyən yerlərə keçirt, ondan sonra keçirt növbəti. Konklüjuna keçirdim əmə, konklüjuna keçirdim onu şeyləsin. Yəni o şəkillərə yavaş-yavaş belə keçirt, baxaq görək nədir problem, baxaq, ondan sonra keçirt konklüjuna. In unloaded mode, the blow to the wing
creates vibration in the drilling rig. In this case, the low frequency vibration generated in the drilling rig are converted into an electrical signal by seismic transmitters. These signals are amplified inside a Wi-Fi type modem located in the tower, filtered and cleaned of higher frequencies, converted into a digital signal via a switch and analog to digital converter, and received by a ground-based Wi-Fi modem. The received data is transferred from the ground Wi-Fi modem to the microcontroller. It is cleaned of high frequency. No probability of errors. The obtained this discrete oscillographic conclusion. Thus, this case that the results obtained are shown in table one. Indicators of drilling rigs test results in computer software is shown. Conclusion. Thus, using the proposed rig, it is possible to carry out a safe test of the drilling rig in a short time and to calculate with great accuracy. The results obtained coincides with the results obtained using the prototype. In this case, the trial period has been reduced to real time. The use of a microcontroller and wireless communication line in the proposed system allows us to use any processing program using a terrestrial computer and perform calculations quickly, accurately, and automatically. This allows the system to continuously monitoring of the drilling rig. The introduction of a new information measurement system ensures continuous and remote control of the construction. The proposed microprocessor system is compact and small in size, so its mobility is very high. The use of modern automation and measuring equipment plays an important role in ensuring the safety of staff. For safe operation of the drilling rig, it is necessary to use modern information, telecommunication technologies, and nanotechnology products in modern automation and measurement equipment. The existing microcontroller information measuring system has been further improved and brought to the level of today's requirement, the state of intelligent measurement. Thanks for attention. Kamran Məlim, thanks. Your patience. Çox sağ olun. Minnətdarıq. Əvəzən. Bitti mi? Buradakı bitti. Aha. Yəni bu dəqiqə gözləmədə də heç kim yoxdur, elə mi? Gözləmədə heç kim yoxdur ki? Kamran Məlim? Yoxdur, Məlim. Yoxdur, Məlim. Yoxdur. Amalia xanım, o da 15 dəqiqə onu gözləmək imkanı yoxdur ki, gözləyək. Burada olmalıydı. Yəni, onu ayarlamaq lazım idi. Mənə belə gəlir bugünü. Biz demək olar ki, saat neçədir? Fasiləsiz bugün birinci seksiyanı iki otaqda yerinə yetirdik. Kamran müəllim, səsi bağlayın zəhmət olmasa. Bağlıdır mənim məndə səs. Bəs kimdən gəlir səs?
Hörmətli konferans iştirakçıları və online, offline konferansın həm iştirakçıları, həm dinləyicilər. Bugün noyabr ayının 5-i 2022-ci il. Deməli, Modern Information Measurement and Control System, deməli, elmi praktik konferansı öz işini sona yetirmiş hesab olunur. Hər bir iştirakçıya çıxışlar üçün təşəkkürlərimizi bildiririk. Qeyd edeyim ki, həm maraqlı çıxışlar oldu, həm də bizi üzücü çıxışlar da oldu. Yəni, belə deyək, prezentasiyaların hazırlanması qaydaları və nəticələrin doğru düzgün təqdim olunmaması baxımından. Yəni, bunların hamısı qeyd olunacaq, araşdırılacaq və biz dediyimiz kimi bu nəticələrin emalından sonra bütün müəlliflərlə informasiyalar təqdim olunacaq. Offline iştirak edən, çıxış edən hər bir həmi chairman, co-chairman, sonra members, həm də konferans təşkil edicilərin hər birinə konferansın uyğun sertifikatlarından qiymətləndiriləcək konferansın yəni təşəkkürü kimi. Bundan başqa konferansın nəticələri emal olunduqdan sonra SEUR üzərindən Scopus mənbəsinə təqdim olunacaq. Ancaq onların qəbul elədiyi məqalələr yəni yayımlanacaq və həmin bazaya düşəcəkdir. Bu baxımdan təqdim elədiyiniz məqalələr əgər həmin data baza tərəfindən geri dönüş olsa, hər hansı korreksiyaların yapılması və yaxud da ki, uyğunsuz olub, uyğunlu olub olmamağını sizə bildirişi xahiş edirəm, anlamlı qarşılayın və öz işlərinizi lazım olan dərəcədə korreksiyayla, yəni uyğun vəziyyətə gətirin. Dediyim kimi, açılışda qeyd elədiyim kimi, konferansda 150-dən çox artikl bizə təqdim olundu və həm konferansın belə deyək emailinə, yəni poçtuna, həm də izicir üzərindən deməli bizə qəbul olan deməli artiklardan 30-a yaxın artikli biz geri qaytardıq konferansın məzmununa, topiksinə uyğun olmadığına, həm də tam formata uyğunsuzluğuna görə 30-a yaxın, hətta 30-dan çox məqaləni geri qaytardıq. Və deyim ki, bir neçə məqalə plagiatdan artıq plagiat faizi göstərdiyinə görə geri qaytarıldı, düzəlişlər olundu və yenə də əgər həmin demək, verilənlər bazası, data baza tələb eləsə, yenə də düzəlişlər olunacaqdır. Yəni, bu qaçılmazdır. Tələb olunan səviyyə yüksək keyfiyyətli bir sonuç kimi biz təqdim eləməliyik. Dediyim kimi, konferans üçüncü dəfə yerinə keçirilir. Birinci dəfə online 2019-cu ildə, ikinci dəfə 2020-ci ildə offline. Azərbaycan Dövlət Neft Sənaye Universitetinin 100 illiyinə həsr olunmuşdu. Bu dəfə, üçüncü dəfə konferans bizim artıq bir neçə ildir sıx əməkdaşlıq elədiyimiz hocamız da özü buradadır, yəni Antalya Akıb Universitetinin rektor köməkçisi Kerim Çetin hocamla bahəm. Onların yəni bir çox əməkdaşları bizim həm kongrelərdə, simpozimlarda çox aktiv iştirak edirlər. İndi də bu dəfə biz onların birgə bizim qərarımız təklifindən bugün biz buradayıq, qardaş ölkədəyik, Türkiyədəyik, öz evimizdəki kimiyik, yəni yenə də bir daha deyim, biz bir millət, iki dövlət kimi özümüzü bir doğma bir ocaqda hiss elədik və konferansımızı çox-çox təşəkkürlər eləyirik. Həm universitetin rektoruna bizə bu şəraiti yaratdığına görə, həm Kerim bəyə, həm hocalarımıza, həm yardımçılara, texnik heyətə, hər birizə, həm iştirakçılara,
Hər birinizə çox böyük təşəkkür elan edirəm. Yəni, həm öz adımdan, iştirak edən komandamız adından, universitetimiz adından, Azərbaycan adından təşəkkürlər. Və mən belə bir konferansın, siz də yəqin bilirsiniz, bizim üçün çox önəmli bir konferans. Sıradan bir elmi praktik konferans kimi biz bunu qəbul eləmirik. Adından da göründüyü kimi, dedicated to Şuşa year, siz bilirsiniz ki, 2020-ci ildə bizim 30 ildən artıq işğal altında olan Qarabağımız azad olundu demək olar ki və bizim həsrətində olduğumuz Şuşa artıq azadlığına qovuşdu və bizim hər bir vətəndaşımız üçün, mən onu bilirəm, sizin də çıxışlardan, sizin münasibətinizdən də görürəm ki, Şuşa bizim hər birimiz üçün çox əziz, necə ki Qarabağ əzizdir, necə ki Türkiyənin istənilən hər bir nöqtəsində gedən hər bir problem bizim problem, hər bir sevinciz bizim sevincimiz. Ona görə də bizə dəstəyinizə görə hər alanda yanımızda olduğunuza görə sizə yenə bir daha da təşəkkürlər və Şuşa adına, Şuşa ili adına yəni faydalı olmağımız, ona layiq olmağımız, yəni bizi çalışırıq ki, ona layiq olaq və əlimizdən gələn tədbirləri bu il həm iki dənə müxtəlif konqre keçirdik, həm Biomedical üzrə simpozium keçirdik, həm də türk arkadaşlarımızla, yəni və digər 17-dən çox xarici beynəlxalq ölkələrin 170 nümayəndəsi iştirak eləmişdi iyun ayında. Yəni, bu il Şuşa ilidir və biz bu ildə müxtəlif tədbirlərlə bu Şuşa ilinin, Şuşa zəfərinin dəyərləndirməyə və onun dünyaya elə bil ki, bizə dəyərini və Türk dünyasına əhəmiyyətini qeyd eləməyə çalışırıq. Şuşa azad olduğu kimi bugün burada səslənən elmi tədqiqatını ilk dəfə çıxış eləyən dəfələrlə çıxış eləyən həm gənc tədqiqatçılar, həm professor müəllim heyəti təşəkkürlər sizə ki, yəni bugün belə bir Azərbaycan üçün, Türk dünyası üçün əhəmiyyətli bir tək konferans kimi yox, tədbir kimi siz online, offline bizim yanımızdasınız. Konferansın 6 müxtəlif seksiyalarda məqalələri, yəni artikulları biz qəbul elədik. Dediyim kimi, iki reviewerdən keçirildi, antiplagiyyatdan keçirildi və 5 ölkənin universiteti tərəfindən təşkil olundu. O cümlədən Azərbaycan Dövlət Neft Sənaye Universiteti, Türkiyənin AKEB Universiteti, ondan sonra Fransanın Franche-Comté Universiteti, sonra Portugaliyanın Mün Universiteti və Ukraynanın Kharkov Universiteti tərəfindən bu konferans deməli təşkil olundu. Bugün burada bizlə birgə bu universitetlərdən AKEB Universiteti öz tam heyətindən buradaydı, yanımızdaydı. Hər iki gün hocalarımız təşəkkürlər sizə. Sonra Ukraynadan Yevseyev və rektorlarımız iştirak edə bilmədiklərinə görə çox təəssüflər, təəssüf etdiklərini bildirdi. Biz də həmçinin və dünən onların nümayəndəsi Eldar müəllim Vəliyev burada iştirak elədi professorumuz və bugün burada Portugaliya adına bizim etibarlı dostumuz, həmkarımız, dəyərli professorumuz Enrique Seabro buradadır. Çox gözəl həm prezentasiyasından, həm öz iştirakından, müsbət pozitiv aurasından davamlı bizlə bir yerdə olmasından təqdim elədi. Təşəkkürlər, thank you very much. Və Azərbaycana olan sevgisi, saygısı, bizlərə olan sevgisi, saygısı bizim üçün doğrudan çox önəmlidir və biz də dəyərləndiririk bunu. Bundan başqa, bugün 2019-da olan MİMS-in birinci anadan olmasından indiyə kimi öz əməyini, zəhmətini əsirgəməyən Fuad müəllim
Fuat, professorumuz Fuat müəllim Əliyevə çox təşəkkürümü bildirmək istəyirəm. Fuat müəllim Almaniyanın, sonra Türkiyənin bir neçə universitetlərində həm 7 dəfə, həm Gəbza Universitetində, həm indi bu dəqiqə yarımışda Azərbaycan Dövlət Neft Sənaye Universitetinin professoru kimi gənclərin yanındadır və bizlərin yanındadır. Fuat müəllim, təşəkkürlər yanımızda olduğunuza görə. Sonra bizim kafedranın, yəni cihaz mühəndisliyi, instrumentation engineering bizim kafedranın əməkdaşları, müəllimləri, professor müəllim heyəti burada iştirak edən həm online, həm offline hər birinə kafedranın departamentinin, yəni müdürü kimi təşəkkürümü bildirirəm. Hər alanda yanımızda olduğunuz bir girdə idik, bir ailə kimi biz bu tədbiri də çox layiqli tamamladıq, başa vurduq. Mustafa müəllim babanlıya təşəkkürümü bildirirəm, universitetimizin rektorunu, rektoru bizə bu şəraiti yaratdığını və bu belə bir elmi praktik konfransının keçirilməsində bizə dəstək olduğuna görə rektorumuza təşəkkürümü bildirirəm. Və hər an yanımızda olan, bizə yardımcı olan professor yardımcımız Qasım Məmmədova, Rafiq Cəmalova açılışda da siz özünüz gördünüz, iştirak elədi. Elmi işlər üzrə prorektorumuz Lətafət Qardaşovaya və bütün universitetimizin adından hər birinə təşəkkürümü bildirirəm kimin ki əməyi, zəhməti keçib bizim burada iştirakimizə. Bir daha belə bir universitetdə olmağımıza görə rektorumuza xahiş edirəm bizim adımızdan təşəkkürümüzü bildirin. Universitetimiz adından əməkdaşlarımız, şəxsən bizim kollektiv adında təşəkkürümüzü bildirin və mən arzu edirəm ki, Türk dünyamız, ümumiyyətlə dünyamız müharibələr və yaxud da ki, dağıntılar və yaxud da ki, problemləri olmasın. Olsun, olan problemlər elmi problemlər olsun və o problemlərin birgə çözülməsi üçün bizim birgə iştirakımız və sonuçlarımız dünyanı sarsıdacaq və dünya alanında necə ki, indi Türkiyəmizin fəxr elədiyimiz nəticələr var və biz onunla qürur duyuruq və bu baxımdan birgə apardığımız işlər, birgə layihəmiz, birgə projelərimiz, birgə bax belə bir tədbirlərimiz davamlı olsun. İnşallah növbəti tədbirlərimiz bundan da uğurlu olur. Bu baxımdan hər birizə uğurlar və diqqətiniz üçün, zəhmətiniz üçün hər birizə təşəkkürlər. Onlayn alanda yardımına görə hocalarımız, gənc alimlərimiz, xüsusən Elvin Yusifliyə, həm də Yusifova, həm də Kamran Əliyevə xüsusi təşəkkürümü bildirmək istəyirəm. Həm də kafedranın texniki heyəti, hansı ki, burada iştirak elədilər. Hər birinə təşəkkürümü bildirirəm sizin adınızdan ki, onlar bu komandanın, bax, bir komanda kimi biz belə bir layihəni yerinə yetirdik. Kərim bəy, sizin bütün əməkdaşlara, bizi hətta çayla bu təmin eləyən, bizə yardımcı olan, öz sıcaq isti münasibətlərlə yanımızda olan hocalarımızın hər birinə təşəkkürümüzü bildiririk. Çox sağ olun, minnətdaram. Bugünkü gün, deməli, noyabrın 5-i 2022-ci il MIMS Elmi Praktik Konferansının öz işini başa vurduğunu elan eləmək istəyirəm. Təşəkkürlər həmçinin. Çox sağ olun, Allah xanım, sizinlə işləmək bizə xoşdur. Çox sağ olun. Namik müəllim, mən xüsus Namik müəllimi də bildirmək istəyirəm. Namik müəllim pərdə arxası görməyəndə belə olur. Yəni, Namik müəllim İsayev bizim həm təşkilat komitəsinin member kimi həm üzvü, həm də konferansın təşkilində bizə çox böyük yardımı olduğuna görə Namik müəllimə də İsayevə xüsusi təşəkkürümü bildirirəm. Namik müəllim, təşəkkür edirəm sizə. İnşallah növbəti layihələrimiz
uğurlu, daha uğurlu olar ve biz bir yerde daha uğurlu layihalara imza atarız. Teşekkürler. Oldu, yaşasın Azerbaycan, yaşasın Türkiye, yaşasın bütün Azerbaycan-Türkiye dostları. Qarabağ Azerbaycandı, Şuşa azaddı. Lale Hanım, Bəkirovaya da xüsusi təşəkkürlər bu körpünü yaratdığına görə. Çox sağ olun, Amali Hanım. Çox sağ olun, təşəkkürlər. Körpünü siz yaratmışsınız. Layihənin başçısı sizsiniz. Sizi də unutmayın, özünüzü unutmayın, Lale Hanım. Siz buna alın tərindən, göz nurundan çox böyük zəhmətlərlə nail olmuşsunuz. Və üçüncü pillədəsiniz, Allah eləsin, daha da ucalara gedin. İki qardaş Amin. Ölkə arasındakı bu körpünü siz yaratmışsınız. Başlanğıc olaraq bunu mən bilirəm, hamımız bilirik. Uğurlar arzulayıram, can sağlığı arzulayıram və təşəkkür edirəm, çox sevinirəm. Kafedramızın adından, artık... adından, Azərbaycan və Türkiyə adından. Çox sağ olun. Biz artıq üçüncü bu konferansı keçirik. Həqiqətən çox zəhmətkeş bir insandır. Çox belə necə deyim, vətənpərvər bir insandır. Çox sağ olun ki, belə bir gözəl bir konferansı təşkillədiniz. Çox sağ olun. Çox sağ olun, Namiq müəllim. Çox sağ olun, təşəkkür edirəm. Minnətdaram hər birizə, hər birizə. Hər bir, kim bizi izləyənlərə, bizim yanımızda olanlara, iştirakçılara, hər birinə öz təşəkkürümü bildirirəm. Doğrudan çox şərəflidir. Belə bir Azərbaycan-Türkiyə adına ancaq səsimiz yüksək alanlardan gəlsin və uğurlarımız bol olsun. Hər birimizə uğurlar. Təşəkkürlər. Sağ olun. Sağ olun, video çəkiliş başlasın. Sağ olun. Sağ olun, sağ olun. Kapadın mı? Kapadım.